بسم الله الرحمن الرحim. Selamun aleyküm aziz ve hürmetli dostlar. Mən İnsaf Əli Hidayət, Güney Azərbaycan üzvüsüm. Selam aziz ve hürmetli dostlar. Mən İnsaf Əli Hidayət, Düşüncə Bağı programını aparıram. Bilirsiniz ki, biz bu Düşüncə Bağı tərif elədik ki, burada Güney Azərbaycanda və İranda yaşayan türklərin siyasi təşkilatların, liderlərin ya mənsubların dəvət eləyək, onlardan 500-ə yaxın sual soruşaq və onlar o sualları cavab versinlər. Beləliklə, biz onların ideolojisi ilə, onların düşüncələri ilə, onların siyasətləri ilə, onların amacları ilə, onların yol xəritələri ilə, onların düşüncə sistemi ilə tanış olaq. Bu haqda bir neçə, yəni Güney Azərbaycanda olan, fəal olan siyasi partilərlə əlaqə saxladıq, dəvət elədik yazılı, şəfahi və bunların da bir çoxu çox lütfünən nə deyirlər, gəldilər və proqramda iştirak elədilər, sorularımıza cavab verdilər. 4 parti ya gəlmədi, ya da yarımçılıq gəldi, vəli 7 parti də gəldilər. Bu günlər dünəndən başlamışıq cənab-ı Əmir Mərdani ilə Azərbaycan Öğrenci Hərəkatı Azohun sözçüsü ilə müsahibəmizə başlamışıq. Birincisi dünən gedibdir və bu günləri ikinci bölümü başlayacaq və davam edəcək. Mən gözləyirəm təşrif gətirsinlər. Eyni halda mən istəyirəm bir neçə dostu çağıram. Sizlərdən də xahiş edirəm ki, dostlarınızı çağırın. Aşağıda bir sağ tərəfdə bir ox başı var. Onu vuranda eləyə bilərsiniz ki, listinizdə olan dostlarınızı dəvət eləyəsiniz, qoşulalar bura, ya xəbərləri ola ki, belə bir proqram geçir. Bilirsiniz ki, siyasi və düşüncəsəl proqramların tərəfdarları normalda az olarlar, amma toplumu da onlar değiştirərlər, millətin də gələcəyin onlar değiştirərlər. Onun üçün xəbərləri olsa bəlkə gələrlər və qoşularlar proqrama. Mən indi sizlə danışa-danışa aynı işi görürəm. Buradan bir yüzdən biraz o yüz bu yüz dostu dəvət eləməyə çalışıram ki, görək əgər vəxt eləsələr, fürsətləri olsa, ha belə əlaqələri olsa gələrlər və şirkət elərlər. Əlbəttə, dediğim kimi, siyasətdə və düşüncədə ya fəlsəfədə normalda çox insan iştirak eləyə bilməz. Sən kapasitələri olmaz. Beyinlərinin kapasitəsi olmaz ki, gələlər və ağır proqramlarda iştirak eləyələr. Normalda ağır proqramlar insanlara yorucu gələr. Yorucu olanlar. Bu bir tərəfdən. O birisi tərəfdən dostlar, bizim Güney Azərbaycan səsi Gürşad bəy Ağdərəli dostumuz bu videonu ki, biz əlan burada danışıb bu proqramları aparıq, bunları çox zəhmət çəkir, ağır, gündə 6-7 saat ən azından vəxt qoyur, bunu edit elir və onu YouTube-da kanalına qoyur, Azərbaycan səsinə qoyur. Lütfən təşrif aparın o kanala və subscribe eləyin, yəni ona üzv olun, qoyun güclənsin. Nə tək ona, lütfən xahiş edirəm, hər kəs milli hərəkətdə yazırsa, çalışırsa himayət eləyin. Hətta əgər sizinlə, ya mənlə müxalif olsun. Yəni, mən normalda hər kəsin məqalə yazırsa, gəlirsə əlimə, oxusam, mən burası var, mən oxumasam normalda like eləmərəm və ya bəzən iştibah olur. Bəzən, məsələn, görürsünüz, istəyirəm ki, birini tərpədəm, orada bir like vurubdur, başqa bir şey. Amma normalda bu cür olmaz. Yəni, məsələn, mümkündür ki, ildə 10 dəfə, 20 dəfə, məsələn, aşağı yuxarı eləyəndə barmağım deyə, məsələn, orada like düşə. Amma budur ki, oxusam bir mətləbi, sevəm, sevməyəm, onu like elərəm. Çünki onu oxumuşam, onu bir nəfər yazıbdır. Mən indi ondan ya xoşum gəlib, ya xoşum gəlməyibdir. Onu like eləmək lazımdır. Çünki onu zəhmət çəkənə deyirsən ki, əllərin ağrımasın. Hətta, bəzən mən deyərəm ki,
Onları ki, biraz əxlaqlı yazsalar, amma məni, nə deyirlər, söz verənlərə də bəzən az qalıram, like eləyəm, deyəm, zəhmət çəkiblər, gəliblər və like eləyiblər. Bu qədər, yəni, istəyirəm bu qədər deyəm ki, insanların zəhmətlərinə və apardığımız fayda, baxın, deməyin biz fayda aparmıyoruz. Molla kimi baxmamalıyıq. Mollalar hər kitab ki, onların ziddini ola, ya hər nə ki, onların bazarlarını kasad edir, onu həram elərlər, onu qəbul eləməzlər, onu müfit bilməzlər, faydalı bilməzlər. Məsələn, mollalar niyə musiqi ilə müxalifdirlər? Çünki musiqi onların bazarın rəqabət edir. Onlar musiqi ilə rəqabət edirlər və rəqabətdə zəifdirlər. Yəni, musiqi bəllidir, çalacaqsan, oxuyacaqsan, inşallah şad eləyəcəksən, insanlıq dəstə cəmi kef eləyəcəklər, deyəcəklər, güləcəklər, həyata ümidləri olacaq, yaşama ümidləri olacaq. Amma modla nə edir? Modla, məsələn, gəlir, əgər ağıllı olsa, savadlı olsa, biraz ciddi məsələlərdən danışır. Ağıllı olmasa, savadı olmasa təəssüflə gəlir, çox əşağı düşmüş məsələlərdən danışacaq, ya nohə deyəcək, ağladacaq, durub gedəcək. O pulun istir. Onun üçün o, hər bir şoğlu ki, onun şoğlu ilə müxalif ola, tarixdə buna müxalifət ediblər. Hər bir şey ilə ki, tazalıq ola, onlara zərəli dəyə, onların bazarlarının azalda, onun müxalifət ediblər mullalar. Amma dünyada heç bir şey faydasız deyil. O şey ki, mən faydasız bilirəm, mən faydasız bilirəm. O birisinə faydası ola bilər. Məsələn, mən bir dəfə bir ingilisi kitab gördüm. Kitab xanaya getmişdim əslində. Əlbəttə, İranda olanda. Məmlikətimizdə olanda. Onda Tehranda yaşırdı. Və bunun evində mən bu evi, bir evi işlirdilər. Mən də orada işlirdim xaricəri olaraq. Orada kitabları gördüm. Kitabları vərəq vururdum. Gördüm, bir ingilisi kitab vardı, bu kart oynarlar, qumar kartı, vərəx. İranda vərəx deyirlər, indi adlarını bilmirəm nədir onların. Fikirəm, vərəx deyirlər, puker, ingiliscəsi puker filan. Bunu gördüm ki, bundan var. Çox bir təəccüb elədim, bir kitab oxuyan olaraq baxdım ki, görüm, nəmə nədir. O zəif ingilisimlə bunu oxudum, gördüm ki, bu bir dana oyunu örgədir. Yəni, o kitabda ki, indi, məsələn, bu cibi deyirlər o kitablara. Cibi kitablar ki, boylar çıxılı olur, biraz da qalini olur. Məsələn, 150-200 səfə bir kitab olardı. Amma boyu çıxılı idi. Onda, məsələn, bu pokeri nədir oynarlar, onları örgədirdi. Tamam, mümkündür o bir mallanın ya mənim xoşum gəlməyir, yaxşı bu faydalı yoxdur. Amma onları ki, o oyunu oynayacaqlar ya istilər oynayalar, onlara faydalıdır. Yəni, mən bu cüsü görürəm, dünyada bir şey yoxdur faydasız olan. Yəni, siz bir şey tapa bilməzsiniz. Bunu da o zəhmət biri ki, onu çəkib yazıbdı. O, nə deyirlər? O zəhmətə qədir bilmək lazımdır. Hətta dedim, əgər bizim xoşumuz gəlmirsə. Mən təhcib o adamlar ki, söhüş, savaş yazırlar, onları şey eləmərəm. Oxusam, layiq eləmərəm. Ciddi məsələdə danışalar, bəlli ola ki, bunun düşüncəsi, çox dərin düşüncəsi var, amma məsələn, içində söhüş işlədə. Onu yazmaram. Yəni, onu təyid eləmərəm. Onun ədəbsizliyinə görə. Mətləbi mümkündür, çox dərin olar. Məsələn, mənim bir hörmətli dostum vardı. O gündə bir-iki mətləb yazar, amma mən onun hərdən bir mətləblərini, hər gündə oxuyaram. Amma onun hərdən bir mətləbin bəyənərəm. Mən gözləyirəm ki, sayın dostumuz gəliblər. Azov təşrif gətiribdir, mən çağırım buradan. Yazıları, xüsusən milli hərəkətdə çalışan insanların yazıların gələməli yox, altında bir əlamət qoyub, oradan nümayət eləmək bizə zərər verməz, amma onlara çox-çox önəmli daşılar. Salam əleyküm, xoş gördük. Canım Əbani. Sağ olasınız. Alırız, əhvalı. Yaxşı söz. Təşəkkürlər. Sağ olun. Təşəkkür edirəm, var olun. İcazənlə, mən bir qıssa müqəddəmə deyim, keçək bəhsimizə. Əziz və hörmətli dostlar, mən İnsaf Əli Hidayət Düşüncə Bağı programını aparıram. Bu Düşüncə Bağı programına biz bir proje tərif elə.
Bülent'ov bu projede karar oldu. Çünkü Güney Azerbaycan ve İran'da yaşayan siyasi partilerimizin liderlerinin mensuplarını davet ediyor. Onların düşüncelerin, felsefelerin, siyasetlerin, yol haritalarının anlayışlarıyla tanış olalım. Bu hafta 7 parti buradan gelipti, sorularımıza cevap verip de 7.si elbette cevap verir. Bugün ikinci düzündeki Azov Təşkilatı, yəni Azərbaycan Öğrenci Hərəkatı sözcüsü Əmir Bey Mərdani cənabları bizim sorularımıza cevap verir. Ondan öncə Dürkgül Məhəmməd Hüseyin Yahyayı Azərbaycan Demokrat Hürgəsi tərəfindən ərz edeyim ki, Sadıq İsabəyli cənabları Güney Azərbaycan Milli Azadlıq Cəbhəsindən, Eldar Cadağlı cənabları Güney Azərbaycan Milli Qurtuluş Partisi tərəfindən başkanı olaraq Yunus Şamili Azərbaycan Demokrat Partisi başkan müşaviri olaraq, Salih Kamrani Azərbaycan Mərkəz Partisi lideri olaraq və Salih İldırım cənabları Güney Azərbaycan İstiqlal Partisi sözçüsü olaraq sorularımıza cevap veriblər. Əjdər bəy Təqizadə Güney Azərbaycan Demokrat Türk Təşkilat Birliyi ərz edeyim ki, Məcid Cavadi Azərbaycan Milli Dirəniş Təşkilatı və Haşim Bey Bilgin, Güney Azərbaycan Liberal Demokrat Partisi ve Mahmud Bey Bilgin, Güney Azərbaycan Demokrat Partisi lideri, bunlar da cevap vermeyipler. Her neden dolayı ise onlara da teşekkür hatta edirəm. Sağ olsunlar. Umarım ki, ses de gönderdim bu cümleri hamısına. Ki bizim bu hafta Emir Merdani cənabları ile müsahibimiz kurtarandan sonra geçerci yok yazı bölümüne, yazı mərhələsinə. Umarım ki, səsli ya yazılı göndərsinlər ki, biz eləyə bilək o proqramları vaxt içi qoymuşuq, o vaxtda eləyə bilək qabağa aparaq. Sağ olun, var olun. Cənab-ı Mərdani, sizin əgər bir müqəddəmə istəyirsiniz, bir fərmayışınız var, buyurun, selam əleyk, mən sizlə sorularıma başlayayım. Təbii ki, təşəkkür minnətdarlığımı bildirirəm cənabınızdan hörmətli Zəfər və Hidayət bu fəzanı və atmosferi yaratdığınız üçün. Ayrıca bizi izleyenlere de her vasıta ile şimdi izleyen siz sonra YouTube ve farklı metodlarla bizi izleyen ve dinleyenlere de minnettarım ve saygılarımı bildiren sunuram kulluklarına dönen sanırım yaxşı bir mübahisə olmuş yoldaşların bazılarının müsbət feedbackleri olmuştu bazı nəzərlər olmuştu mənim şivi danışmamın əmin inşallah onlara da çalışacağım ki daha rahat edeyim gələn cələsələrdə. Sağ olun, buyurun. var olun, teşekkür ederim. Dostlar, biraz tələsirlər. Əlbəttə ki, bu proqramda təəssüflər imkan olmayacaq ki, tamam o 500 suala dostlardan cavab alaq, ala da bilməyəcəyik. Yazılı şəkildə yayılacaqdır. Onda bəlkə ya əgər video göndərsələr yenə o şəkildə yayılacaqdır. Amma video ya səs olmasa onda məcburdurlar ki, gözləyələr inşallah kitablar bazara gələ. O bazara gələndən sonra görələr. Umarım ki, PDF-ində yaya bilər. Bu günləri bəhsimizi əsasnamə və demokrasi, yəni əsasnaməzdə demokrasi əslində o bəhsdə girəcək. Sizin təşkilatı buyurdunuz əlbəttə, amma yenə də soruşmalıyım. Yazılı əsasnaməsi var mı? Bəli, yazılı əsasnaməsi vardı və təbii ki, sistemimizdə də vardı. Yoldaşa gedib oradan mütaliə buyura bilərlər. PDF formatında vardı. Tamam, iki suala, üç suala cevap verir. Sizin əsasnaməniz Türklərin ve Güney Azərbaycanın oxumasına açıq mıdır? Bəli. Hər kəsin oxumasına Bəli. açıqdır, yoxsa məsələn coğrafiyayı bir məhdudiyyət Yox, xeyr, xeyr. Və əmniyyətin Tamam. sorunları da olmadığı üçün bizi paylaşmışıq uzun zamandan bəri. Yəni hər kəs eləyə bilər. Geçsin. Bəzi qurultaylarda bir balaca dəyişikliklər də olmuşdu ki, onları da update eləmiş. Yəni son versiyası indi sitədə vardı. Azov.net sitəsində. Gözəl. Sizin təşkilat indiki aşamada təşkilatın özü demokratik bir təşkilatdır mı? Biz zənnimizdə demokratik bir təşkilat, yəni demokratik usulları və qaydaları riayət etmişik. Yəni hər bir şəxs eləyə bilir, seçilsin və seçsin. Və bu seçilmək və seçmək mexanizması da bir şəkildə qurulubdur ki, İranın təbii ki atmosferi diqqətə alaraq, əmniyyəti şərtləri diqqətə alaraq əlimizdən gəldiyi qədər bu demokratizasiya məsələsini yaşatmışıq. Əsasnamamızın içində də var yəni. Demokratik bir sistemi fəqət seçim və seçilmə və seçmədə görürsüz, yoxsa başqa yönləri də var demokratik sistemin? Təbii ki, fərqli açılardan baxmaq ola bilər mövzuya. Məsələni sadalaşdırmaq istədim mən. Seçib seçilmək üçün ən başda gələn məsələsi ilə bu demokratizasiya. Ayrı açıdan baxsaq, çoxunluğunun səsinin sağlanmasıdır. Ayrı açıdan baxsaq, dolayısıyla əqəliyyət
nəzərin verirsə də o da görməzdən gəlməməkdir. Dolayısıyla ayrı tərəfdən bir üyənin haqqı olur ki, eləyə bilsin, adaylığın elan etsin bütün orqanlara. Bu orqanlara da o seçilmək haqqı biləsinə verilsin. Özün qoysun o bir üyələrin o seçilməyinin qabağına. Yəni bunların hamısını diqqət alaraq bəli. Yəni sadəcə fəqət seçib seçilmək deyil. Hər bir şəxs eləyə bilər. Bu təşkilatda düşünsün ki, mən eləyə bilərəm. Lap aşağı ləhzədən ki, üzv oluram. Hətta ta yuxarı ta sırsırığa qədər. Mərkəzi komitəyə qədər eləyə bilərəm gedən. Yüksəliş imkanlarım sağlanmışdır. Gözəl. Sizin təşkilat demokratik ölkə və dövlət qurmanı necə düşünür? Yəni necə yaxınlaşır bu qonuya? Təbii zənnimiz ona gəlir, gələcək dünya Azərbaycandan söhbət eləyək. Yəni, o, bir dövləti biz yaradırıqsa, orada necə olmalıdır? Təbii, sanmıram, hətta Kore Şümalinin də siz liderin danışırsa, o da deyər ki, mənim ölkəm demokratik ölkədir. Yəni, heç ki, sən də bir qavramdır ki, kəs deyə bilməz ki, mən bir qeyri demokratik bir ölkə istəyirəm yaradam. Dolayısıyla təbii, biz də demokratik bir ölkənin yaranmasından yanayıq və normlara baxaraq, təriflərə baxaraq çalışacaq ki, o demokratik yaradığımız ölkədə bütün demokratik qaydalar və qanunlara riayət olunsun. Hörmətin səfər və bilirsiniz, bu bir məsələdir ki, hər kəs posta deyil, hər kəsə zənn xoç oluyor. Yəni, hələ öz ansı baxış açısından baxır. İran İslam indiki hələn hükuməti misal üçün Cumhuriyyə İslamı qoyur. Yəni, demokratik bir ölkə olduğun deyil, amma demokrasi İslamiya inanır. İslam faktorunu da qatır içində. Yaxud Kongo kimi bizim ölkəmiz var ki, adını qoyur Cumhuriyyə Demokratik Kongo, amma ən başda gedən qəddar diktator hakimiyyətlərdəndir. Qalib o təşkilatın necə baxışına, necə baxışı vardır demokratizasiyona. Bizim inandığımızda tamamen deyilən, kağızlarda yazılan və çox xoş görünən o demokrasini əlimizdən bacardığımız qədər yaratmaq və yaşatmaqdır. Demokrasinin fərqli zatda Rokna əvvəli var, doğumu var, sevumu var, mətbuat var filan. Yəni bütün bunların hamısını diqqət alaraq, bunların hamısını Güney Azərbaycan toplumuna biz hədiyə vermək istəyirik. Və zənnimizdə də o toplumun və coğrafiyanın da bacarığı və sıxarı var ki, ən demokratik bir ölkə olsun. Hətta dünyada görünməmiş qədər. Çox gözəl. Sizin təşkilat demokrasini və demokratik sistemi necə tərif edir? Tərifiniz nədir? Yəni, indi çox gözəl işarə elədiniz ki, hər məmləkət, heç kəsən öz adına Türk demir. Hər məmləkətdə özünü demokratik bilir. Sizin tərifinizdə, sizin partinin tərifində demokrasi nədir, demokratik nədir? Demokrasi gəlincə, xop, bilirsiniz, yəni bir çox təriflər, bir çox hər bir keçdiyimiz sürədə buna bir update verilir. Demokrasi bir qavrama sevilir ki, onun zəifləri nəzərdə alaraq bunu update verirlər. Bir zaman bizə demokrasi haqqında deyilir, demokrasi bir pəncərədir ki, açırsan, hava gəlir, hələ onun içində o milçəkləridir gəlir. Yəni oralardan biz gəlib hətta indi onun üçün liberal demokrasi pişnihadı olur. Fərqli demokrasinin fərqli şaxələri, qonuları. Bunların hamısını diqqətə alaraq təbii demokrasinin bir çox sadə tərifini versək, səs çoxunluğunun o cəmiyyətdə sağlanması. Bu cür biz adlandıraq. Çoxunluq nəyi istəyirsə ondan qabağa getmək. Çoxunluq istədiyindən sonra hər bir rokun işi yaranır, hər bir orqan işi yaranır. Təbii onlar üçün çoxunluğun səsini sağlayırlar. O çoxunluğun sözünün istiqamətində də hərəkət eləməlidir. Bu çox balaca bir şematik ola bilər demokrasi və demokratik ölkədə. Ancaq biz də burada bir irad da yarana bilir, hətta demokratik ölkələrdə. Dünən ərzələrin xidməti, misal üçün biz İspaniyada bunu görə bilirik. Demokratik ölkədir, çoxunluğun səsini sağlayır, amma azınlığın da haqqın əzir və haqqının ödənilməsinin qabağını alır. Katalanlarda biz bunu görürük. Onun üçün bu sistemdə o şəxsi çıxarlar, şəxsi mənfəətlər ki, liberalizm onu daha çox tərif edir, onun da demokratik sistemin içində yer verilməsindən yana. Yəni bir liberal demokratik bir hakimiyyət ki, eyni halda ki, çoxunluğun səsi üstünlüyü vardır. O istiqamətdə qabağa gedir, amma bu üstünlük elə də ola bilməz ki, azınlığın həqqi məsələn alınsın. Məsəl üçün bizim qarşımızda, bizim ölkəmizin sistemində edam olunmamalıdır. Heç bir halətdə sistemi qəzada edam olunmasın. Və bu ola bilər təarruzu ola hətta bir zamanlar bir çoxunluğunun səsi ilə. Yəni ola bilər çoxunluq biz referandum qoyaq və çoxunluq deyələr ki, hər nə, məsələn, filan cürmün cəzası edamdır. Biz onunla qarşı olacaq. Yəni o əqəlliyyətin haqqı sağlanılmalıdır. Son demokratik ölkələrdən ya demokratik rəvəndən hətta Hitler çıxdı üstə və işə başladı. Yəni Hitlerin özü də bir demokratik seçimdə iş başına gəlmişdi. Bunların hamısını diqqətə alaraq, hörmətli İnsaf Əli,
Və bizim düşüncəmizdə demokratik ölkədən mənzur. Budur ancaq azınlığın haqqının qorunmaq şərti ilə. Çox gözəl. Sağ olun. Təşəkkürlər. Sizcə demokrasi sistemi Güney Azərbaycana nə zaman gəlməlidir? Ya neçə mərhələ ya aşamada gəlməlidir? Yəni indidən baxanda da bizim bir prosesimiz var ki, gedək o məmləkətdə dövlət quraq və nə deyirlər, daxili müşkülümüz olacaq, beynəlmiləl müşkülümüz olacaqdır filan. Çox gözəl sualdır, hörmətli insanlar. Ama gözündə bir cevap ola bilər, açıq cevap ki, hamı sevən bir cevap. Bir de var pratik, əməli bir cevap. Yani bu əməli cevabı da şayet o kadar yaxşı olmasın ki, insan indidən desin. Açıq cevabı budur ki, biz elə əvvəl ləhzədən demokratik bir ölkə quracaq, demokratizasyon ləvənin təyin edəcək, ərzat yerində gülbülbüllük olacaq. Ve gelse, görsədi bütün o ölkələr ki, bu gozar bir demokrasiləri olubdur, həmişə bir cəbhi olur. Əvvəl ləhzədən ta o revenue sistemi özündə qurulmuş ola bilər. Və bu ortada olan o cəbh fasilədə istər istəməz bu demokratik revenue və bu demokrasi zədələnir. Hətta oradakı olan bütün toplum istəməsələr də bunu. Siz gözəl işarə ilərdiniz. Misal üçün ola bilər o ərəfədə savaş ərəfəsi olmuş ola. Orada nəzr olacaqdır bunun bu demokratik ölkənin tutumu necə olacaqdır? Bu revenue dinsində İç savaş düşmə imkanı vardı. Onda nəzər olacaq. Biz teoridə budur ki, elə əvvəl ləhzədən kimi hər unvanla Güney Azərbaycan dövləti müstəqil oldu. Ya hətta təsəlli verə bilərik. Bunu sən İranın özünə də hər halda. Doğranı Quzarın rədd elədi. O Doğranı Quzardan sonra təbii ki, o ləhzədən gələk demokrasi tamam və kemal orada icra olmuş olur. Bu teoridir. Vəli əmələ gəlincə qalıb o ləhzə o şəraitə ola bilər. Elə bir şərait olmuş olar ki, hətta çoxunluq elə özü istəyir ki, feilen demokrasi bazı ruhları arada olmasın. Yani yine de demokratik bir seçimdir. Yani çoxunluq deyə bilər ki, misal üçün, indi alın bunları hələ biz saxlayaq, bu işləri görməyək. Ondan sonra zamanına bağlı var. Bəli, teoride bəli, əvvəl ləhzədən gələk olmuş olur. Gözəl. Düşmənlər savaş çağında, elə sizin cavabın davamında, istiqlal alıb, istiqlalı qoruma, əmniyyəti saxlamaq çabası zamanında, milli hakimiyyəti qorumaq zamanında, milli dövləti qorumaq zamanında, milli hakimiyyəti qorumaq, iç və dış düşmənlərlə ya müxaliflərlə çatışma olursa, bu zamanlarda demokratik təşkilat olmağı Azov düşünür ki, özü demokratik qala bilərmi? Təşkilat olaraq sanırım bəli, təşkilatlar eləyə bilərdi. Məncə o demokratik revənlərin saxlayırlar və demokratiklərin qoruyarlar. Təşkilatlar olaraq. Vəli xoq, ölkəyə gəlincə təbii bu da işlə biləcək bir məqam və məsələdir. Əgər yəni təşkilatı siz buyurursunuz, bəli, təşkilatlar eləyə bilərlər. Çünki təşkilatlar, əvvələ təşkilatlarda bəlkə daha bu arayış yətin fikrim, bu təşkilatlar işi daha müstəqil dövlətin idarəçiliyində dixalətləri yoxdur. Onlar eləyə bilərlər. Vəli müsəlləmən dövlətin idarəçiliyində bir payları olmuş olsa, müsəlləmən dövlətin rəftarı da bunlara etki buraxacaq. Çünki bunlar özləri dövlətin bir parçasıdırlar. Və ya dövlət bu qərara gəlsə ki, məsələn biz bir demokratizasyon revəndimizdə yaxud demokratik ölkəmizin necə ki, misal üçün Türkiyədə oldu. O kudetadan sonra bir bölüm bəzi yasaqlar gəldi. Əgər dövlət bu qərara gəlsə, o bu dövləti quran təbii təşkilat da yansıyacaq onun içinə. Yəni bu belə deyə bilər, əgər tamamen qopuq olmuş olsa, sırf elə biz payımız olmayan hökumətdə, dövlətdə biz öz demokratik halımızı saxlaya bilərik. Vəli əgər yox, dövlətin içində nəqşimiz olmuş olsa, o bağlılığı var, o dövlətin o ləhzə tutumuna. Ola bilər təşkilatlar belə. Məsələn, Türkiyə işarə edədiniz, 15 Təmmuz'a zahirən işarə edədiniz, 2016'ya, əgər səhv edəmirsəm, 2016'ya. Fərz buyurun ki, Təmmuz'da gözəl bir şey, bir ittifak düşdü, gözəl yox. O da buyurdu ki, dövlətdən öncə təşkilatlar dövlətə təklif apardılar ki, bu olsun, biz de özümüzü məhdud edirik. Yani özleri o demokratik haklarından geçtiler. Buna göre ki, emniyet-i milli, o devletin sağlanması, yıkılmaması önemlidir. Partiler yok. Siz mesela fikirsiniz ki, belə bir partiler belə bir fədakarlığa getmək elərlər, mesela bizim partilerimiz belə bir Əsas zamanda. hörmətin səbəbi bağlılığı var o dövlətin ondan öncə necə yaranmasına. Əgər vaqəən o bir demokratik ölkədir və o dövlət işi qurulur, hətta 50 və izafi bir səs toxunluğu ilə təqəllübsüz, haşiyəsiz çıxırsa,
Doğal olarak oradakı olan təşkilatlar da buna boyun eğirlər, kabul edirlər. Deyirlər, mənim bir dövlətim var, bəyənməsəm də səs çoxunluğunu sağlayıbdır. O dövlətin yanındadır. Çünkü səsin çoxunluğu onun yanındadır, durmaq gerekir. Ve aslında bu daha da çok fədakarlıq değil. Bəlkə o sistemi korumaq, o demokratik sistemi korumaqdır. O sistem korunursa, sabah bir gün bu şərait gedəndən sonra yenə də mənə təşkilata fırsat yaranacaqdır. Bu demokratik atmosferdə fəaliyyət edir. Yani aslında dolayısıyla o təşkilat özünə görə hətta o ləhz o təklifi verir ki, o şərait qalsın gələcəkdə də biləsinə, ki, yenə də fəaliyyətinə devam etdirilsin. Eğer o demokratik bir ülke olsa, dolayısıyla bunlar hamısı siz buyurduğunuz kimi insanlar deyirəm, zaman gelebilir, seve seve gelir ki, biz aslında insanlar, bir şəraitimiz elə de atıram, fərz durur, aslında biz 4 il prezident seçimimiz olmayacak. Öz haqqımızdan vazgeçecek, ülke kalsın diye. O da kalır, o devlet ne hansı formatta o milletin sesini kazanır. Misal üçün, İran'dan biz tutuşdursaq, indi İran, yani milletin çoxu hala göylədi ki, İran'a həmlə olunsun. Ki, nəinki ki, əsasən İran difa eləsin. Qala bu dövlət hansı formatda qurula və nə qədər millətin sözü və səsi onun arxasında olur. Yəni, məsələn, mən bunu nəzərdə alıram. Sizin fərmayışlarınızdan bu iyi də gəldi zehnimə ki, ilham oldu əslində sizin sözlərinizdən. O da bu ki, insanlar, bireylər vətən üçün, dövləti qorumaq üçün gedib can verəcəklər, savaşacaqlar. Yəni, ən mühüm insanın varlığı canıdır, sağlığıdır. Onu götürür, gedir ki, mən bu vətənin yolunda, bu millətin yolunda gedirəm, savaşam, mümkün şəhid olam. İndi partiler məsələn, əcəba məsələn, hətta rəqabət edirlər bir-birləriyle. Əcəba məsələn, orada yox, mən gedim, məsələn, belə bir şey, nə tür ağlınıza, nə tür gəlir? Vaqiyyəti daha doğrusu budur, yəni daha doğrusu bu olar deməli hətta. Gözəl işarə görürsüz. Yəni əslində baxırsa o vətənin qorunması, o sistemin o hala gəlib qorunmasını saxlamaq üçün və qorunması üçün insanlar vaxtı canlarından keçirilən təşkilatda da əlindən gələnləri əsirgəməməlidir. Gözəl bir təşkilatdır. Niyə ki? Və gözəl bir rəqabət olar. Yəni hətta o mənfəət tələbanə baxırıqsa da, hazinə fayda eləyiriksə, o təşkilat hətta eləyə bilər öz çıxarlarını diqqətə alaraq. Mən də daha çox özümü vətənpərəst göstərirəmsə, bilaxırə bu keçəcək də bu ərəfə. Gələn ərəfədə mən daha üstünlüğü sağlayacağım millətin gözündə, mən daha çox səs qazana bilərəm. Yəni hansı tərəfdən baxırıqsa, o sistemi qorumaq, o ləsə fədakarlıq hamının nəfinədir. Həm sistemin, həm o təşkilatın öz nəfinədir. Çok sağ olun, var olun. Sizce demokrasi önceliği var yoksa milli devlet kurmak ya milli hakimiyette olmak? Yani indi üç yere böldüm. Elbette bilirsiniz burada hakimiyetle devleti İran kavramında işletmiyoruz. İran'da devlete, hakimiyete devlet değiller. Devlete de hakimiyet değiller. Biz tersen. Sizin nezerinizde bu üç tanıdan hangisi oleviyeti var? Demokrasi, devlet, hakimiyet. Gene de arz edirəm xidmətçilər, daha çox müstavi ola bilər tam mövzu. Yəni o ləhzəsində olan o olay təyin eləyə bilər ki, bu ləhzə hansı tutum tutulmalıdır. Şayət teoriyada biz istəsək deyək, demokrat deyək, demokrasi hər zatdan üstündür. Niyə? Çünki o hökumət iki səs çoxunluğu ilə qurulmayıbdır. Əslində diktatoriya bir hakimiyyətdir. Və çoxunluğun üçün yansıtmır nəzərin. O yıxılmalıdır, yerini demokratik ölkə qurulmalıdır. Yəni orada nəyə gəlir işte, çünki Azərbaycan demokratik bir ölkə deyilsə, dolayısıyla bir diktatoriya orada hakimdir. O diktatoriya, siz böyle konuşmayın, o tersi deyip de, hükümet yıkılmalıdır ki orada milletin isteği üstünlük gelsin. Ancak devlet, qoy tersi deyip, ya öyle İran diliyle diyorsun, o karışık olabilir. Hükümetin bərpa kalması bizzə şayet acıdıcı da olmuş olsa bunu demek, hani bazen olabilir demokrasiden üstünlüğe olmuş olabilsin. Bunun dəyərini bizlər daha yaxşı bilə bilərik. Bir millət üçün məzlum olubdur. Uzun illər imperatorluqları olubdur. Bütün zülmlərə məruz qalıb. Sabahları olmuşdur ki, öz dövlətin qursun, yəni öz hökumətin qursun. Güney Azərbaycanın bərpa etsin. Bir şəvəli təcrübəsi olubdur. O cür şiddətli sərkub olunubdur və indiyə qədər də savaşımız gəlir. Sabah əgər bir hər bir halükarda ittifaqı vurdu və biz dövlətimizi, hökumətimizi qura bildik. Güney Azərbaycanı qura bildik. O şəraitdə aya biz bu demokratik bir hökumət deyil əvvəl 1-2-ci ilində. Bəs bunu biz kullən ləğv eləyək. Nə bilim atıram İrana dönək, İran mərzlərimizi yenə də qabaqlara döndərək. Haqqımız var mı yox? Bu bir suala hər kəs özünə cavab verməlidir. Bizə gəlincə bizə yox.
Ərzişi var. Nə qədər ərz edirəm, acıdıcı olmuş olsa, ərzişi var. Siz o mərziyizi, o dövlətinizi, o hökumətinizi, o kişvərinizi, ölkənizi saxlayasınız və içində demokratik bir hökumət yaratmaq üçün savaşasınız. Yəni bizim bir diktatoriyaya məruz qalmış ölkəmizi biz ölkəsiz demokrasiya daha üstün veririk. Sizden cavan olduğunuz için o birisilerden bu sualı soruşmamışım. Sizden bir sual soruşum. O da bu değil. Memleket kurmak için diktatör olmasa kurmak olmaz. Yani istismardan çıkartmak için demokrasiyle İran'dan devlet almak olmaz. Yani demokratik bir sistemine devlet kurmak olabilir mi İran'da? Bir diktatör lazım ki bizi eyden diye götüren. Dünyada da bu çok Amerika'da mesela Amerika'nın savaşında iç savaşı değiller de ona. Mesela burada neçe il çekildi ki savaşıplar güney, kuzey birbirleriyle iller boyu savaşıplar. Yüzler bin adam ölüptü. Yüzler bin. Ben bilmiyorum neçe milyar dolar o zaman pul xərclənibdi ki o memleket yarana evvel. İngilistan'ın elinden çıkar. Sonra da yarana. Ve bunu yaranan ondan sonra demokrasi. Yani evvel o memleketin yaranmasını saklayıplar savaşına, öldürme adına. Birbirlerini, yani kardeş kardeşi öldürüptü. İki tipede savaşıplar. Sivil Birbirlerini öldürüp ama devlet kurandan sonra, hakimiyeti yaradandan sonra devlet sistematik tamam, dünya bir daha müterakki. Hatta o zaman mesela hiç kes bilmirmiş mesela federal ne menedi, demokrasi ne menedi, azatlık ne menedi. Hatta mesela savaşanların berdesi varmış. Yani eylesi varmış ki 2000 tane berdesi varmış. O şey, başta rehberlerin. Gelir berdedarlığı ləğv edir. Bir demokrasi budur ki, mesela qərələrlə ağlar bir ola. Hatta ben okuyordum bir tane zalim idi. Deyir ki, getmiştim Washington'a ben özüm. Washington'da gördüm, bunu soruştum, sonra da okudum. Ben Washington'a gitmiştim, gördüm ki Washington'da qərələrin hamısı, yani mesela radyo yazıda gelirdim, o idarelere yazıda başvururdum falan, ben dolanırdım. Gördüm ki bu işleyenleri onlar için mesela radyoda ses mesela bir iş görürler. Yaxşı gəlirlər var. Ayda 6, 7, 8, 10 bin. Onların hamısı 6. Qapıda duran, nigehban, o süpürcü. Bunlar da hamısı qərədilər. Ve qərələr çoxu xiyabanda görmüşsünüz. Ayaqları şalvar aşağı bədəndə deyil. Yarı lüt, yarı şey. Əyri üyrü yol yeriyirlər, danışmaqları pis, yerimaqları pis bunlar. Soruşdum bunu, dedilər ki, bunlar hamısı bərdələrin balalarıdırlar. Bunlar, mesela 20 nesil, 50 nesil bərdə qalıblar. O bərdələr sonraki azad o savaşdan sonra azad olublar. Onlar azad eləyiblər, deyiblər ki, tamam, qanun keçdi, azad olun, biz sizi azad elədik. Deyiblər, mən 50 il işləmişəm, indi 60 il işləmişəm, 70 il işləmişəm, bir kişi mənə çörək ver, yiyin, diri qalım. Mənə bir paltar ver, yiyin, diri qalım. Yox, məsələn, mən qanun keçmiyim, sənə bir şey verəm. Sən bərdəlikdən azad oldun, get özün diri qal. Adamın evi yox yatsın, gücü yox yatsın, falan bəhman. Durublar gidiblər Washington DC'ye, dövlətə ki, bizə çörək ver. Orada bunları dövlət bunlara gündə yemaq verilmiş. Elə onlar o cüsü örgəşiblər ki, yəni o kasıblıq davam tapıbdır. Bunu da bu son zamanda bir tane məzalə İranda bir nəfər bir şey vardı, usta danışıq vardı, filosof deyin halda. Çox tərəfsiz gördüm, hakimiyyətə də əbədə yaxın deyil. Bu da bir məqalə yazmışdı ki, fəqr eyni gözün rəngi kimi, qədd kimi, mərzsılıqlar kimi DNA ilə müntəqil olur nəslə. Fəqri də müntəqil olur nəslidən nəslə. Buyurun, siz indi belə görəndə nə cür görürsünüz? Fərqli-fərqli məqamlardır. Gerçekten elbette o siz işare ettiğiniz için farklı bakışta da olabilir. Yani ki bu tezat belki sözün ele istikametinde bu farkın intikal tapması fark eğitimle eğitimsizlikle tamamen intikal tapabilirsiniz. Bu da onun için farkın bir yerde çözüm daha çok görsünebilir. Eğitim meselesinden. Eğitim olmadığında siz işare ettiğiniz için elə tərəf elə oğlaktan oğlana da bu intikal tapmış elə çıxış yolumuz təhbudur. Ayrı bir zat yok ki. Ayrı bir zat da sağlanmadıqsa elə bu tərəfdə çıxış yolun buradan tutur gelir. Sözünüzə gəldim, yəni sualınıza gəldiğimdə bu diktatör olmadan istiqlal almaq mümkün ola bilməz. Bu cür cümləni formalaşdırıram izazənizlə. Göl istər ki
olsun. Yəni hamının görə hər şey olsun. Yəni gerçək dünya biraz fərqli olur. Mütəəssifanə ya xoşbəxtanəsin bilmirəm. Vaqəən bəzən müstəhistinaya ehtiyac duyulur. Çünki hakimiyyətdə, diktatur hakimiyyətdə də bunu bildiklərindən və özlərin vaksini etmək üçün tamam o çıxış yollarını bağlayırlar. Təhəzzübü bağlayırlar. Elə bu eğitim məsələsini bağlayırlar. Siyasiləşmənin önünü kəsirlər. Kültürsüzləşdirirlər. İran toplumu kimi cəhli mürəkkəbə çoxunu düçar eləyirlər. Bir çoxlarını açıq məkər çoxları az yada bilənlər. İttifaqi deyildi ki, bizim 20 bundan öncə fəqət sərasəri və danışıq azadımız var idi. İki dəfə fəqət danışıq modelimiz var idi. Vəli indi az qala hər bir küçədə bizim bir dənə universitetimiz var. Bu əslində gözəl bir ittifaqdır. Bəlkə biz bunu Amerikada da filan da görə bilirik. Amma bunun arxasında olan ayrı məsələ insanların bir çoxsun. Cəhli mürəkkəbə düçar etməkdir. Bunu biz dünyada da bəzən görürük. Yəni mənim mədrəkim var. O mədrəki nə cür aldığıma baxmayaraq hər bir sahədə özümü uzman bilirəm. Bu hər sahədə özümü uzman bilmək səbəb olur. Nə özümə də bir bilimi izafə edən, nə də bir xas bir özəl məsələdə o özəl məsələnin uzmanına bir müraciət edəyəm. Bunu biz daha çox siyasi məsələlərdə görə bilirik. Və mütəəssifən ona görə İran toplumu bir çərxi məyuba düşür. Hər bir olayda biz görürük ki, selebritilərin, bir istilah selebritilərin söhbəti hamıdan üstünlük daşıyır. İrandakı milli faallar ya siyasi faalların sözü alınmır o qədər. Qayıdım bura yetişim, buranın hamısını diqqət alaraq ehtiyac duyulur bəzən. Vaqən bir müsləh ictimai kimi. Birisi ona, hətta diktator paltarıncıya və o toplumu o mənzələbdən çıxarda bilsin. Oraya gəlib çatdığımızda biz misal üçün mən hər zaman öz beynimdə Atatürk olur. Atatürk'ün rəftarlarını bir növ də biz değerlendirsək, bir diktator, bir diktatörşipi orada görə bilərik. Bu diktatorluğun bir tərzin və növün ki, öz sözün üstünlük verir. Ancaq tüm müsləh ictimaidir, tüm vətəni hər zatdan üstün tutursun, toplumun deyilir dolayısıyla üstün tutur. Ya, harada biz tarixdə görə bilərik ki, tərəf qursun hakimiyyəti, yəni elə bir olsun Xumeyni kimi və sonra özün gəlsin məclisə sunsun. Məclisdə bunun haqqında ən var qısa sözlər deyilsin və bu heç bir haqq gözünə qoyulmasın ki, onların öz rantından istifadə eləsin onların əleyhinə. Gerçəkdən bir müsləh ictimaidir və o Türkiyəni qurtara bilir. Sonra arxasında da dolayısıyla bir çox insanın sevgi və məhəbbəti var, inancı var. Yəni bunların hamısını qoyaraq bir-birinin yanına, insan görür istər ki, çox demokratik bir rəvəndə, təhəzzüb içində, şurayı halətdə qabağa gedək və İrandan da qurtulaq. Bu görümüz istəyir. Vəli o ərəfədə, o məsirdə şayət də bir zaman lazım oldu bir muslehan ictimai ortada olsunlar ki, bu ənanı alsınlar əllərindən və lazım olan yerlərdə və şəhət də milletin aldığı o güvən və səsə dayalı bəzi cərrahilərə də əl vursunlar. Deyirəm, bu bir konudur ki, bundan çox açıq demək olmur ya. Ya zor dedi. Çok Zordur. zor. Çok zor. Yok, ben şahsen nazarım budur ki Kanada mesela bilirsiniz zahiren müstəqildir ama dünən ərzələrin xidmətində 89 dərsdə torpaq şeyindir, mələkənin. Gəl burada istiqlaldan danışmaq olmaz. İstiqlaldan danışdılar, bayraq, ordu, hər şey yerində. Ama ne tür bir istiqlal? Hatta bunu almak için de savaş çekip, yani bir liderler lazımdı, çıkalar savaşmağa ve hakkı alalım. Yoksa hakkı, herkes size hak vermez. Yani hakkı ya siz tarif edeceksiniz ya da biri tarif edecek, koyacak, boynunuza diyecek yerinde. Yani belasıdır. Ve bu mütəəssifane istiyak istemiyor, yok yol diktatorluktan geçecek. Yani burası həqiqət. Azı həqiqətdir ama seçim, başka seçim yoktur. Yani kaş ki İran o qədər aydınlaşan insanlar və dövlət adamları gəlin, rəy verin, referandum eləyin müstəqilliyinizə. Tamam, bu Arzu çox olur, yani, gözəl mi? Arzu odur ki, Çekoslovakya Mirzad olsun. Yani, ne kadar ihtimali var ki bu karşımızda olanlarla. Ama bence bu bəhslər olmalıdır. Buna görə cənabınızdan soruşdum ki, toplumda bu bəhslər olmalıdır ki, gələndə şok olma. Əlbəttə gələndə də gələcəkdir. O gələndə millət belə qarşılaşacaqlar, sənə gedəcəklər. Yəni orada bir şey yoxdur. Yəni amma bəhsləri bəhs olaraq, düşüncə olaraq bunlar heç olmasa parti içində, dostlar arasında olmalıdır ki, çox da demokrasi deyə
insanlarımız sonra birden de, sen bize demokrasi demiştin, getirdin İran'dan pis oldu mesela. Savaşa girdik, İran'da savaş yok idi. Bir de İran'da geçen 46 yılda bir savaşta yaşanmış. Yani idamlardan bir savaş ne olur? Tabii ki. Mesela biz Harinem savaştaydık, günde 10 bin nefer adam ölerdi. Yani bu bir vakiyet ki 10 bin nefer adamı idam edirsen sen, bir günde, 2 günde ya bir haftada, bu hiç savaşta olmur bilesi. Ama oldu, biz yaşadık. Biz ya, aslında savaşta geliyorduk. Hatta hanımlar çıkmışlar kıyafana savaş. Yani bir tane savaş idi. Polis değildi ki. Basit, sipah, ittilaat, arazili o baş, tüfenciden tüfürmüşler. İnsanlar vururdu. Yani savaş neye diyebilir? Savaş buna diyebilir. İllet bu için kurtardı. Bu için o birisi taraf hanımlar silahsız idi. İllet için kurtardı. Hocam Bu dedi. Yani onlar diyor, ne kadar ölebilirler? Otursun. Var olur. Sizce demokrasi tatil olabilir mi? İmvi böyle sözlerden sonra. Müvakkati tatil olabilir belki o şəraitə, yani ölkə içindəki olan şəraiti dikkate alarak müvakkati şayet olabilir. Ancak o müvakkatlığın da yetkisi ses çoxunluğuyla sağlanılan bir dövlət. O dövlətdə o yetki ola bilər. Çünkü çoxunluq onun arxasında. Onun için bazen de söhbət oluyor olur seçinib. Her neden üstünlüğü olan bize eğer bir gün Güney Azerbaycan'da danışırıq, onun qəza sisteminde ilə də olsa onu həll etmək ola bilər, onun dövlətində, müqənnənəsində, her bir yerində. Ancak bir yerində iradi gərək heç bir halette olmayan, o da sandıqların qurulması, sayılması, elan olunması. Çünkü təkcə yer ki görsələr bilər, çoxunluğun istəyi nədir? Oral. Bu çoxunluğun istəyinin sonra onun qüvvətini eləyə bilər insan düzəltsin. Qüvvəyə qəzayəsini düzəltsin, müqənnəsini. Ona görə heç bir şey oraya varid ola bilməz, heç bir halətdə. Onun üçün bəli, demokrasi, əgər o seçimlərin içində, bir demokratik ölkənin içində səs çoxunluğunun sağlanmış bir dövləti olsa, o dövlət eləyə bilər. Diye mənim inananların üçün səs çoxunluğu sağlayır, şərait de bundan ibarətdir. Müvəqqəti olaraq biz demokrasini tətil edirik filan sahələrdə, bölümlərdə. Əgər yanlış etmiş olsa, o gələn dövrə həmin millət onu seçməz. Önəmli odur ki, o sandıqlar yerində dursun və doğrusu düzgün sayılsın. Hangi şartlar ve durumlarda demokrasini tercih edelim? Olar dediniz aslında. Acele Yok, bir şey yok. alave İlyas. Tamam. Size göre demokrasi sistemdir mi? Yoksa devlettir? Yoksa düşüncedir? Yoksa yaşam tarzıdır? Yoksa idare tarzıdır? Aslında bunların neticesi məxluq da ola bilər. Yani demokrasi aslında bir idare sistemidir. Tarih yaranmağına baktığımızda yaranmaq etibariyle bir hükümetin, bir devletin ve sonra da təsərrüfat altında her bir qurum quruluşun idare etmək sisteminin bir növü demokrasidir. Demokratik bir idare etməkdir. Dolayısıyla bu sistem idare etmək sistemidir. Ve bu özün təsərrüfatı da verə bilər bir dövlətə. Sonra dövlətin özü de eləyə bilər. Öz içində demokratik bir dövlət olunsun. Əlavə ki, o hökumət özü demokratikdir. Necə ki, siz gözəl bir sual buyurdunuz. Ayasının təşkilatizm özündə də demokratik var, demokrasi var ya yox. Dəqiqən demokrasi özünü orada da göstərə bilər. Yaşam tərzi daha çox ki, demokrasiyə inanmağı daha çox biz liberalizmə tutuşdura bilər. Hər fərdi danışırsa. Yəni bir liberal insan müsəlləmə demokrasiyə də inancı olmuş olar. Səs çoxunluğu sağlanırsa mən də ona tabi olmalıyam. Yəni yaşam tərzi də ola bilər bir şəxsin demokratik bir baxışı olsun. Teşekkürler. Bu bölümü sizin əsasnamədən biraz çıxaq etkiyə, üyəliyə geçək, şuraq sizlərdə üyəlik necədir? Sizin təşkilatda kimləri hansı şərtlər əsasında üzü götürür? İcazənizlə mənimlə bu əsasnaməni oxuyum. Fikrim çox sualları cavab üçün uzun da dəyər. İcazə versin, Buyurun. daha məndən mükəmməl və daha səlis təvzih verə bilərim. Buyurun. Üyəlik bölümünə gəliriksə, Azovda üyəlik bireysel və toplusaldır. Kimler üzv ola bilər? Güney Azərbaycan milletinin yüksəlişinə, öz müqəddəratını təyin etmə haqqını gerçəkləşməsinə çalışan, milli dəyərlərini qoruyan və bu əsasnaməni qəbul edən hər bir Azərbaycanlı dilindən, cinsindən, vətəndaşlığından və mali durumundan asılı olmayaraq Azovda üye ola bilər. Yani
Mesela Kürtler üye olabilirler, tarihçiler üye olabilirler. Yani eğer özlerin Azerbaycan'ı da Adım. bilir. Çok da yazmış. Her bir Azerbaycanlı. Yani eğer özün Azerbaycan'ı da bilirse tabi olarak eleyebilir. İster de var halde gelsin burada üye olsun. Yok. Bir de orada acaba işte bahsedersem yazmıştı ki bireysel ve toplumsal. Toplumsal ben. O Toplumsal nedir yani? toplumsal Nedir üzvü o olabilir toplumsal? ben. Üçüncü o biri bende de Azohun amaz ve meramın kabul eden Azohla okşar idealar ve prensipler uğrunda çalışan her bir kurum Azoha kolektif toplumsal şekilde de üye olabilir. Yani yol bir olduğunu düşündüğünde Elyar'a toplumsal üye olsun. Yani başka partiler, başka encümenler, başka dernekler, onlar için gruplar, dost grupları falan öyle bile kolektif halette Evet. gelirler. Çözüm, çözüm. Üzvlerin yükselmesi nece ve hangi şartlara bağlı partinin içinde? Yani aslında bana deseniz ki mesela bir nefer istir gelsin, ab sıfırdan. Azohun adını eşidenler istir gelsin. Bu nedir olur? Nedir gelirse? Bunu bir izah etseniz Ben insan bunu önce şey. Buyurun. onun öncesinde Azov üyesinin hukuku, yani her bir üye işi olur bu teşkilatta, onun bir hukuku var. Bir, tartışmalara katılmak, önerileri vermek, seçmek ve yönetici organlara seçilmek. Yani yönetici organlara da seçilmeyi ne diye bir adaylığını ilan etsin. Mühim değil ki birinci günde katılıptır her bir organa eleyebilir adaylığını ilan etsin ve seçilsin. Ya ses getirir ya getirmez. İkincisi, şikayet ve dilekçe ile müracaat etmek. Olabilir bir teşkilatın revendinden naraziydi. Olabilir o çete ki onun içinde vardı orada naraziydi ve şikayetini eleyebilir çete başına verir ve o da iletilir getirir yukarı merhaleye. Ve üçüncü de yönetici organların çalışmaları hakkında gereken bilgileri almak. Yani orada da şeyle mesela bir teşkilat üyesi geldi oldu ve habersiz kalsın. Müvezzefli teşkilat tabii ki bütün olayları yok ama kritik olaylar yani bir hudud değişilmesinden tutun ya gelecekte bir eylem geçirilse ki etki bırakacak bir teşkilatın özüne hakkı var ve gerekir ki o bütün üyelere haberdarlık verilsin. Bu umumiydi ama özele geldiğimizde de duyduğunuz suale gelince bel her bir teşkilat üyesinin hakkı var. Cenab-ı Musa'nın üye olduğunuz. Hele hem o gün itibariyle edebiliriz bütün organlara adaylığınızı ilan edersiniz ve seçilersiniz. Ses sokunluğu sağlanırsa hiçbir mani falan da türedilmeyecek. Partilerin bazında bir denetim dövresi var, bir imtihan dövresi var. Sizde de böyle bir şey var Biz mı? onu iletmişik teşkilata cezb olmağın merhalesine. Bize ki, misal için dilersensin, Azoha bir nefer üye olduğunda bireysel üyeliş Azov Merkezi Komite adına yazılmış dilekçe esasında Azov'un başka üyesinin tanıtımı ile gerçekleşir. Yani bizim önce bir üyemiz vardı. O üyenin recommendation'ı ile bu üye yeni cezb olunan üye değerlendirilir. Eğer o isterse dilekçesini verir. Yani orada biz bu denetim meselesini vermişiz her bir üyemizin yeni üyenin cezbelemesine. Bir modelle Goldquist modeliyle yani bu şaxalar gelir aşağıya. O aşağıdaki şaxa onu təyid etməlidir. Təyid edəndən sonra o gəlir diləsəsi, bərrəsi olunur. Təbii ki, denetim şurası var, denetim komitəsi var. O da denetimdən keçirilirsə, o okeyini alır. Və əslində yani oraya vermiş. Yəni orada yani bir nəfər Azov üye olursa, aslında bir dənə Azov üyəsi ondan öncə gələn ona təyid etmiş olur. Biz Ərzərin 1989-cu ildə özəlliklə o əmniyyət məsələlərini çözmək üçün bəzi məsələləri diqqətə almışıq. Birisi də buyurdu ki, biz zərbi filan ala bilmirik. Elhamdülillah indi zəxtə almamışıq. Yani o mərhələdə, yani o mərhələdə ki çətədə istir diləkçə versin, o mərhələdə üzviyyətdən öncə təlim verilir mi Bəli. ya o əlaqəsi olan insanlara bir bu nədir? Bunu biraz izah edəsiniz. Bu şəhər nizamnamemizde de bir bazı izahat vardı. Bu çeteler 5 nəfərdən ibarət çetelerdir. Yani bu emniyeti biz hatta değil. Önce sorun olmadı. O sürü biz paylaşmıştık da okunmak da her bir şey sizse okuyabilir. Bu çeteler ki kuruldu. Bu çetelere sempatta yığılır. Sempatta cəzb olunur. Bu sempatiz mərhələsində tabii ki bunlara hərəsini istedikleri istiqamette o cüzvələr ki bir enerjiler çok etmezse onların bir bölümleri verilir. Bu mərhələ idamə tapır. Yani bu denetim mərhələsidir. Daha ya bu şəxs özü istəyir idamə versin, istəmir idamə versin. Bu süre qabağa getdikdən sonra bir mərhələdən sonra hər iki dənə tərəfin ikisi de istədiyi halda yani ola bilər tərəf özü istəyə ya mən cəzb olan və bizim üyəmiz deyir ki yox, hələ hazır deyil.
Ya bizim rüyamız deyir ki, bu gələk cəzb olunsun, məli şəxs özü hazır olmadığı bir zamanda olmuşunu. Bunlar rastlaşırsa, tabii ki o ola bilərməz. O cüzvələri dedi yadıma düşdü. Cüzvələrdən çıxa da biliriz. Amarız neçə Mən de cüzvə var? yazmışam zaten burada. Mən soraqlaşdıran bildiğimde bizim təxminən toplam 230'a yaxın cüzvəmiz var. Farklı sahələrdə, yani siyasətdir, tarixdir, dildir, filandır. Mesela siyasette bizim en esas başlıcanımız siyasi bölümde olur. Çalışırız ki bütün ne tek Güney Azerbaycan Milli Hareketi, belki bize benzer okşarlığı olan diğer hareketlere de okuyor. Biz bunu geçmişten de okumuştuk. Böyle klasik harita saklıyoruz. Mesela bütün Zenci Girilayını okuyoruz, Varan Savaşı'na bakırız. Ya El Fetah'ın Savaşı'na bakırız. Ya hatta Mücahitlerin yaranışı ta indiye kadarlarını da okuyoruz ki bu içinden hem özümüze uygun zatlar çıkardık hem onların iştibahlarından özümüze bir dersler çıkardık. Ve toplam 230. Yani 230'a yakın cüz'e var ki, ərzlərin bəziləri ki, qabiliyyəti bəxşləri var. İndi bizim o saytda bəxşi video və işte məqalə video, yani kitab video bölümümüz var ki, orada çoxusu vardı. Çox gözəl. Sağ olun, var olun. Sevindim, sevindim. Cidden sevindim. Tamam. Hangi sahelerde ve konularda üzvlerinize talim verirsiniz? İndi o Teşekkürler. 230 danadan əcəb. Söhbətlerin içinde de elə bəzən ərzələmişəm xidmətsə. Yani ekonomi məsələsi var ki, ekonomimizin çox fərqli sahələrə bölünür. Çevre məsələsi var ki, çevrənin özü bir bölümü de ekonominin zir şaxəsi kimi sayılır. Daha çok zorumuzu siyaset məsələsinə, yani siyasi bilimə vermişim. Bu azı, yani söhbəti gətirir. Gerçekten Milli Hərəkətin içinde insan acıyır bəzi vaxtlar. Biz müqayisə etdiğimizde, mən acıyaraq bunu deyirəm, şahit məndən narahat olanlar da olmuş olur. Yani biz Fars opozisyonunun, hatta Kürt təşkilatlarının, Kürt fəzasının dikkate alırıqsa, şahit Bəluslar ve Ərəblər o kadar olmuyor. Yani bu Kürtler ve Farsları dikkate alırıqsa, kaliteyi, siyasi səbat ve level bizden üstündür. Bu acıyaraq mən bunu deyirəm, mütəssifanə. Yani bu gerçəkliği var. Demirəm bizim savadlı siyasi insanlarımızın sayı azdır. Çox çox da onlardan. Aslında bunda söhbət ve şüphe yok. Böyle toplumda olan fəzanın içinde olan siyasi bəhslərin leveli biraz aşağıdır. Ve bu aşağılıq da dəyən hemen bayağı dediğimden cəhli mürəkkəbdən yaranan bir məsələdir. Bizim insanlarımız siyaseti bir bilim kimi tanımırlar. Etiqadları var siyaset elə bu da mən xəbərin bir bölümünü oxuyam. Bunun xəbərlərə baxmışam ve öz bilimimle eləyə bilərəm, təhlil verəm. Bir halda ki, belə də siyaset gerçəkdən doktor doktorasını oxuyur, mühəndis mühəndisliyini, ama siyaset də vaqəən bir bilimdir. Bu bilimin özünə gəlib oxumaq lazımdır. Fərqli isimləri bilmək lazımdır, o isimləri uyğunlaşdırmaq lazımdır öz toplumuna. Toplumun öz dəyərlərin, çıxarların bilməlisən. Toplumunda dinin ne kadar nakşı ola bilər, toplumunda İrançılığın ne kadar nakşı ola bilər və minlər dənə bunların hamısını uyğunlaşdırıb bir siyasi fəal ola bilərsə. Bunların hamısını diqqət alaraq biz tamamen bir çox zorumuzu bu siyasi bölümə vurmuşuq ki, fənni mübarizə vardı, fənni təşkilatı vardı, çox indi yadıma gəlmir cüzvələr. Daha çox bu sahəyə qoymuşuq zorumuzu. Bəli, onun kənarında ayrı məzhəb açısından bəzi araşdırmalarımız var. Onları cüzvə şəklində çıxartmışıq. Coğrafya bölümünden, Azerbaycan coğrafyası hakkında ve beynime kadar gelenler bu kadar. Tamam. Güzel, güzel. Talim sisteminiz hangi zamanda başlar, hangi zaman kurtarır? Başlamağı çok arz edin xidmətçi. O sempatın o çeteye cazib olunan ləhzəsindən etibaren başlanır. Böyle bitmesi yoktur. Yani bitişi yoktur. Böyle bitiş. Çünkü bu sistem ki qurulduqda həm xəbərnamə şəklində özünü göstərə bilir, həm də siyasi təhlillərlə göstərir. Yeni bir cüzvə olmuş olsa da onlar da özünü çatdırır. Ayrıca da üyələr daha çox buna alışırlar və öyrənirlər ki, özləri də bu mütaliə mehmet olmuş olurlar. Yəni özləri də müvəzzəfdirlər ki, mütaliəni heç zaman dalı qoymasınlar və buraxmasınlar. Yəni bu eğitim başlanmağı bəlli ama zəgəhvari tabu bəhsidir da. Danış bezoy bəhsi olur. Sizin bu təşkilat öğrenci əsaslı olduğu için, yani əsası oradan başladığı için, acaba sizin tədqiqat, araştırma beys, elmi araştırma beys, özünüzün gruplarınız vardı ki, məsələn, Danışqahda orada burada bəzi tədqiqatı verirsiniz deyəsiniz, bunları tədqiq edin, nəticələrini gətirin partinin içine.
İddia eləyə bilərəm, iddia eləyə bilmərəm bütün sahələrdə var, Hörmətin Səfərli var, vəli bir çox sahələrdə varımızdır. Misal bir dənə nümunəsini vura bilərəm. Zəminşünası bölümündə biz təxminən 11 il, 12 il bundan öncə, yəni bizim üyələrimizin bir bölümü ki, zəminşünası okumuşlar, onlar bir projəni öhdələndilər, Urmu Gölü'nlə bağlı ki, Urmu Gölü'nün qurumasına etki buraxa bilər. Və bir təhqiq apardılar qabağa, təbii bu təhqiqlər bir çoxu da gizli şəkildə olunabilecek meselelerle. Çünkü mesela tezi doktora ya tezi karşılığında her şeyde insanı versen o ipucuların deşseler gelip satabilirler. Onca çok daha gizli şekilde. Ve de netoizm biz sunduk. Tabi 11-12 yıl önceki zeminşinası açıdan bazı hulasasını introduction olarak ve hatta conclusion olarak da yaydık ki neticesi budur. Urmu Gölü qurursa burada zilzelerin sayısı çok olacaktır. Etki bulacaktır. Ben Səfiyyə zeminşinasında. 11-12 il heç kəs saymadı. Bax, heyəti, millərcə də çoxları da o zamanda hətta güldülər ki, sən bu rəbdə ola bilməz. Keçən il idi ki, artıq zəminşünaslar tez olaraq götürdülər. İndi ispatladılar ki, bəli düzdür. Yəni, bəli, bunlar vardılar. Belə onlara istinadən eləmək olur ki, misal üçün, ekonomi bölümündə neft haqqında bəzi cüzvələrimiz ola bilər. Əkinçilik haqqında. Təbii ki, bütün sahələrdə deyil, bəli, əlimizdən gələn qədər var. Ah, mənim özel suallarım çıxır bu haqda, amma soruşmayayım, çünki mən istəmirəm burada bazı şeyler olsun. Məsələn, sazman Amar bilirsiniz, Amar tutanda o indi bilmirəm, elə bir veriblər şeyə, sazman Bernam, Bernam Bernamiye veriblər, hara veriblər Amar'ın məsələsi. Yo, məsələn, oradan bir şey ələ gətirmişsiniz ki, demirəm deyin ha, amma əgər zihninizde olsa bir işarə eləsəz. Mesela ələ gətirmişsiniz ki, Türklərin dəqiq amarı neçədir? Çünki mən inanıram ki, o sual eləyənlər elə Türk danışır falan, Bəhman onun üzüyünə buna əlamət vururlar, amma demirlər. Bəlkə gizli sual olaraq. Siz belə bir şey bilirsiniz. Olabilir olmuş ola. Yani olabilir olmuş ola. Ben size buradan da olmaz size bu bernameden sonra gönderdim. Bir tane buna okşa bir ayrı bir araştırma tahkikten zaten tapıp özde İngiliz dilindeydi. Yani çok zahmet seçmiyor uşaklar. Usta, yerlerinde değil mi Tamam. hardadır. Tamam. Ben Tamam. ben gönderen mesela tarihe buna okşa bir zaptı. Yoktur. Ben ondan istifade ederim. Lazım olsa kitap merhalesine yetişen de ondan da istifade ederim. Sağ olun, var olun. Sizin teşkilatın içinde teşvik ve ceza sistemi var mı? Ya necedir? Bəli. İcazənizlə mən gəldim müraciət edeyim elə bu əsasnaməmizə. Üyəsinin görevləri var. Təşviqi mən ərz edərəm, çünki təşviq əsasnamədə yoxdur. Bəli, tənbihlərimiz var. Tənbih tədbirləri. Azov'un məramnamə ve nizamnamə və əsasnamə və iç ayinnamələrini pozan Azov üyəsinə qarşı aşağıdakı girişimlər yapılır. Üç dənə bizim vurur ki, sırayla. Birincisi, xəbərdarlıq və uyarmaq. Ondan üstün mərhələ tuttuğu görevlerinden azad olunmak ve ondan sonra da şey Azov'un sıralarından dışlanmak. Yani bu tembih mekanizmalarımızı şey nizam tabi. Ve teşviğe geldiğiniz hafta tabi teşvik esasnamede yerleştirilmese de özün gösterir. Özün göstermesi olur ki mesela siz bir çetede faaliyet edirsiniz o çetede aktifliğiniz tabi ki üstte de yansıyır ve olabilir ki hatta sizin özünüze yani normali budur. 5 nəfərdən çox olduğunda yeni bir çete düzenlenir. Bu çete başçısı kimi seçilirsiniz. Bu çete gene de aktivliği olduğu halde üst düzeye gelirsiniz ve dolayısıyla hatta merkezi komiteye zarf edip satmanıza mümkün olabilir. Yani bu bedebestane zattı da ne derler. Rabite müstakimi var. Ne kadar çok faaliyet o kadar daha çok teşvik olunma imkanı var. Çünkü dolayısıyla sistem yani teşkilatı düşünür ki bir yani daha çok faaliyeti dolayısıyla benim nafim. Daha çok faaliyet edersin ki daha çok İndi burada elə bir sual da gəlir. Sizin kitabxanız var mı? Yəni, heç olmasa virtual kitabxana, məcazi kitabxanız var mı? Bir bölümün diyelim de saytta görebiliriz ve bir bölümü de şey yoktu yoktu. Yani o Tamam. üyeler elde. Sizin təşkilatın içinde seçim var mı? Ne Maalesef. olur? Yani hangi mərhələdən başlayır gəlir üstə? Ya məsələn, məsələn deyirəm, siz indi bunu buyurdunuz ki, təşkilat o gold quiz kimidir. Və
bir tərəfində əmniyyətidir. Yəni, hamı-hamını tanımamalıdır. Nə cür burada seçim sistemini aparırsınız? Üstəlik, heç kəsi tanımasın, ya hamı-hamını görməsin, amma eyni halda eləyə bilsin ki, məsələn, seçsin. Ərz elədim, bayaq xidmətçi nizamnaməmizdə, əsasnaməmizdə yox, amma nizamnaməmizdə ki, əsasnamənin təkmilləşdirilməsi üçün yazılıbdır. O nizamnaməni də biz yaymışıq, orada bu necə mekanizma ilə qabağa getdiyi ortadadır. Niyə də bunların hamısını dedilətdirmişik, yaymışıq, müşkilimizdə yoxdur üçün bir sistemdir ki, deşifre olmaq imkanı çox-çox azdır. Ona görə açıq, yəni eləyə bilsə, İran hakimiyyət deşifre eləsin. Hər bir çətənin özündə təbii ki, mekanizm rəy girişi var. Yəni 5 nəfərdən ibarət olduğunda səs çoxluğunu sağlayır. Hər çətənin də özünə görə azadi əməli var, taududi. Yəni eləyə bilər öz istədiyi kimi qabağa keçsin. O çətə içindəki olan. Amma genəldə bizi etki buraxan qurultayımız olur ki, onda biz mərkəzi komitəsini seçirik, dolayısıyla ilə sözsüz seçilir və dolayısıyla az olan xətti məşri təyin olunur. O qurultay xaricində xas bir seçim ya seçilə biləcək bir məqam yoxdur əslində ta qurultaylar arasında. Hər bir təşkilatda da belədir. O ərəfədə fəqət bir üyə eləyə bilər öz diləkçəsini sunsun, ya təklifin versin, ya etirazın versin və direkt onu alır. Yəni gəlir bir seçmək bəhsi yoxdur. Qurultayın özünə gəliriksə də ona biz mekanizmasını, mən görəndə ərzədim xidmət sizə, mekanizmi qurulubdur ki, o mekanizm əsasında o şəxs ki, səsin verir, o səs gedir yansıyır və eyni e-maillərdə ki, siz e-maili eləyə bilirsiniz, resipin olur, yəni read olub ya yox, ala bilir də ki, mənim bu səsim read olubdur, oxunulubdur. Onun üçün hər şəhər niyə mütməin ola bilir ki, səs iki verilibdir, sayılıbdır. Bəzən o səs direkt olur, bəzən qeyri-müstəqim yazılı formatda olur, bəzən əplərdən istifadə edir, o fərqli-fərqli şəkillərdir. O hər şəxsin özünə görə əmniyyətini qoruyaraq diqqətə alınır. Sizin təşkilatda uzmanlığa necə baxılır? Vacibdir, gərəkir və əslində düzü də odur ki, hər şəxs uzman olduğu sahədə odaqlansın və çalışsın və üçün o halda ən çox faydanı həm özü ala bilir və həm təşkilata fayda verə bilir. Müsəlləmən uzmanlıq gərək olmuşdur. Bu arada əzədim xidmətçisi, elə milli hərəkətində bir iradı ola bilir ki, bəzən insanlar yanlış yerlərdə dururlar və yanlış yerdə durduqlarına da yetmir, o yanlış durduğu yerləri də daha çox bilimin aldırlar. Mən ola bilər, mən bir yerdə durmuş olam, cəbri tarixi, yer boşluğu var və mən bu yerdə durmaq məcburiyyətindəyəm. Rəbiyə Qədirin sözü dedilər, nə əcəb sən lider oldun? Dedim, mən 40 il gözlədim, gördüm, heç kəs lider olmadı. Dedim, qoy, mən də oldum. Bir qabağa düşəni gərək olmuş olam. Ola bilər, cəbri tarixi məni məcbur eləyə, oxumadığım sahədə gələn durumu yerdə ki, iş yerdə qalmasın. Heç kəs onu qınaya bilməz. Əslən qınamaq mümkün deyil. Və ya da o cəbr əsasında o yerdə durdun, o durduğun yerin özəlliyini daşımalısan, o durduğun yerin bilimi almalısan, olmaz gəlib deyəsən, mən durdum burada və də bir bilimi almayacaqam. Yox, əgər misal üçün mən gəlirəm, sosioloji sahəsində danışıramsa, müsəlləmən bilimini almalıyam. Əgər misal üçün mən siyasi fəaliyyət qoyuram özümə, müsəlləmən gələ onun bilimini alam, təcrübə alam, olsun bilimsəl deyil, universitetdə almış olam, amma lağəl bilimini almalıyam. Sözü yekunlaşdırım, hörmətin səfəri bəhəsə, dərdimiz bizim budur ki, biz uzmanlığa bir canibi bir məsələ kimi baxırıq, yəni deyirək, canibində olsun. Elə burdan misal verim, mən təxminən yəni yaranı 18 il bundan öncədən indiyə qədər xəbər sahəsində çalışanlardan birisi olmuşum, daha əvvəldən indiyə qədər. Və nə qədər də olsun, misal üçün, mən sizin yerinizi verə bilmirəm, imkanı yox, nə qədər də təcrübə öyrəşmiş olsam, sizin nə təcrübəz məndə var, nə sizin biliminiz var, yəni uzmanlıq burada özün yerini göstərir. Misal üçün, bir xəbər çox, məsələn, sadələşdirir, amma bir xəbər tərrahı oldu. Hörmətin Səfəri Hidayət bəy dedilər ki, burası yanlışdır, mən müsəlləmə görə ona diqqət verəm. Hətta özüm desəm ki, yanlış deyil, üçün deyirəm, amma buna bir uzman bir nəzər verir. Bu uzmanın nəzəri burada var, diqqət də yanaşmalıyam məsələyə. Təəssüfənə bizim siyasi fəzamızda, siyasi hərəkətimizin siyasi bölümündə biraz bu uzmanlıqdan uzaq durmaq və qaçmaq var. Açıq ərz eləyəm üçün, açıq ərz eləyirik, danışırıq üçün. Bəlkə düşünürəm ki, əgər bir uzmançılığa sarı getsəm, da mən bu ucaqda qalmayacaqam. Məndən daha aşağı istə birisi gələcəkdir. Və mən istəmirəm, ucaqımı əldən verəm. Bəlkə də oldu. Mən beləsi deyim ki, İranda mən camiyəşünası çox ciddi bilmirəm. Heç elmi ciddi bilmirəm, doğrusunu desək, copy-paste halətində tekrarı bir şey.
Onun içinde ne toplumu tanır ruh? Yani hatta öyle tanır. Danışgahlar toplumu tanımırlar. Yani mesela toplumda indi bir şeyler getir. Cami şuna siz bunu görmüşsünüz. Yani mesela pezeşkiyan niye sıxır? Mesela ya niye millet rey vermiş? Ya tahrim edilir yani bu şeye cami şunası bunun üstünde bahsedilmelidir. Bir tane toplumun toplulukların 93 faizi ses vermiyor. Cami şunasının büyük derdi. 93 faizi bir faizin üstünde işlemeldi. Yarım faizin üstünde işlemeldi. Galatçı'da mesela ya mesela bir tane bir tane hanım kız özünü öldürüp cami şunasının derdidir bu. Ama bizim camide o aslında dert değil. Mesela ben illerdi bunu bir tane ben merakalı bir dostumla tanış olmuşum. Mesela görüyorum ki onun derdidir. Niye? Çünkü mesela gidipler onun oğlunun evinde öldürüpler. Şimdi o onu dert bilir. Şimdi o onu dert bilir. Ha bile bir sistem var İran'da. Mesela bunu ben Ruznamede İran Ruznamesinin yazısı gelse onun bir sevgisi abadisi var idi. Çok da bile taraftarı vardı o şeyin. Mesela ben onu o ben ondan sonra Zeni'di ya hangisiydi? O da istediyordur bir servis sırası. Ben o servisi ben mesul oldum. Ben değiştirdim. Dedim ki İran yazsın. He vadisi. Biz tahkikini eliyak. Analiz, onca da toplumsal tahkik eliyak şey. Niye bu düşün? Biz tahkikleri yazalım burada. Mesela bu servisi ben yarattım. Ama indi mesela o zamandan bir yaxşı kənsrəvi bir tane fərziyyat vardı ya. Buradan cami şinasları İran'da gidip bahs edilmiyor. Ki bu vardı, yoktu, nedir? Mesela bizim partilerin birinin lideriyle danışırım. Dedi o biz öz üyelerimize şu kamerada götürün, gidin o kende, çetlere, oradaki adamları danıştırın. Müstened edin, görək gezi yeneme nedir? Mesela bir tane parti gelip de özü cami şinaslığı edip, İslam bunu diyeyim ki, yani o təxəssüs çok önemlidir. Doküment edip ki, bura mesela herzen dedikleri yer, ayrı yerde savaşlıklar iki tane tayfa birbirinden bir tayfa oradan çıkıp çözüp gelip burada danışıp bunlara dediler bunlar her zende oldukları için bazı adamlar da bunlar dedi. Yani İslam diyeyim ki cami şunası biz özümüz bunu diye istedim burasını diyeyim ki. Acaba Azov özü böyle bir işe girişir mi? Yani tahkikatı ya ilmi meseleni İran'ın bakışından farklı aparmağı düşünür mü ilmi sahibi? Bu elimizden geldiği kadar. Çünkü biraz da belki o bir partilere göre bizim elimiz daha açık olabilir. Yani bir öğrencisel yapımız olduğu için daha elimizde imkanı daha çok olmuş olabilirsin. O uzmanlarla daha her sahanın özelliğini taşıyanlar. Onlar bazıları yansıdı ama mutasifane yani belki o kadar şey insan sevinsin. Yani sevinmek de bu şu %100 olmayan, 99% olunca yani insan sevinmir de değil. O 1% da çeşitli kamil olardı. Dersler vermek mümkün değil. Ne kadar muvaffak olmuşuq, ne kadar değerli. Böyle boş sahalarımız çoxdur mütəssifane. Bu gerçektir. Elimizden gelen de eləyirik. Böyle, belki milli hərəkatın geniş ve yani söylememizde şayet biraz değişiklik lazımdır ki, o niruları da uzmanları da daha bizim eləyə bilək özümüzdə, cəzb eləyə bilək. Biraz da o qaçırıcı biz ədəbiyyatımız, söyləmlərimiz olub milli hərəkət olaraq. Və bu bir bilimsel insanı, bir bilim sahəsində çalışan, bilimə sahib olan insanı istər istəməz ruhiyyatına şayet o qədər oxşarlığı olmamış olar. Milli hərəkət həmişə bir savaşçı ruhiyyəni reklam edir. Çox gözəldir, lazımdır da. Və eyni halda bir fəzayı da yaratmalıdır. O kəs ki, məsələn, Danışqatı gedib filan sahədə eğitimini alıbdır. Şayet o qədər o mübarizə ruhuna sahip olmuyor. Ama canı da versin millet için. O da yer bilmeli de, tapmalı da özüne gelsin. Bu fəzada olsun. Çok kəsələn, pisələn atmosferiyle o insanları uçak o özlerini uygunlaştıra bilmirlər. Bu indi yaxşı pisine de gene mən girişmirəm. Böyle bunu biz çözməliyik. Bizim çok bilim sahədə insanlarımız vardı ki adam görür o əlbəttə yazılarını da görür, danışıqlarını da görür. Ve gerçekten görür ki olan ürəkləri bizim hamımızdan daha çok millete ve vətənə yansın. Ve özlerin bu hərəkəti gəlib yerləşdirə bilmirlər. Şimdi düşünürlər ki, bu hərəkətə şayet o qədər ki gələkir, bu bilim məsələsi, uzmanlıq məsələsi yerini tutmur. Yaxud ədəbiyyatımız bir ədəbiyyat ki, onlar üçün qasıdıcı bir ədəbiyyatdır. Bu qədər, yəni, yani, insan əlindən gələni eləyir, təşkilat əlindən gələni eləyir və görək, bu da, daha nələr olur.
Bir daha bir şey var, söz var. Değiller şey, savaş düşende göğlettiler malın, kasıplar balaların savaşa gönderenler, verenler. Bu çok zalim sözdü. Mal önemliydi, can önemliydi. Bu çok ciddi bir meseledi. Malı kazanmak candan çok çetindi bence. Yani mesela bu için milyardlar, o milyarderler mallarından geçeler, göndereler savaşa. O yani maldan geçmek çok çok çetindi. Ta candan geçmek. İnsanlarla mesela biraz çetindi. Onun için de mesela biz görüyoruz ki insanlarımız candan geçen insanlar milli her şeyde koşulluklar. Ama biz maldan geçen insanları, yani mal sahibi olan, servet sahibi olan insanları seçebilmemiş. Bu bizim biraz bence siz de işaretlediniz indi. Elə o bir yönlü bakmışıq. Bir yönlü bakmışıq. Gözümüzün birini həmişə bağlamışıq, biriyle bakmışıq. Təəssüflə onları görməmişik. O halda ki, hamımız da deyirik ki, bizim mali imkanımız olsa çox böyük iş görərik. Ama mali imkanları olanlara yaxın düşməmişik. Onları çəkməmişik. Məncə, biz savaşlıyıq. Canı verən insanlar gəliblər, mal verən insanların arxasından getməmişik. Biz bunu tutmalıyıq. Necə ki, buyuruz, elmi olan insanlar da bizə çox lazımdır. Və bunları məncə çox iğraq olaraq şişirtməliyik. Yəni, onlara çox önəm verməliyik. Savaşçılardan çox önəm verməliyik. Savaşçı silahsız savaşa bilməz. Silahı pullu alacaq, verəcək sən savaşarsan. Yəni o düşüncəni biz yaratmalıyıq. Necə ki elm olmasa savaşçı və pulcu o pulu verdi, bu da savaşmağa canı hazır oldu. Elm olmasa yenə də biz savaşda uduzarıq. Onun üçün bu üç dərsləri məncə biraz daha ciddi tutmalıyıq. İndi bunu mən bilmirəm niyə dedim. Elə zehnime geldi. Girdim ortaya. Bağışlarsın. Ama bir tane sual soruştum. Bu iki uzmanlık. İndi birini soruşuram ləyaqət. Buna göre soruşuram. Ləyaqət sizin təşkilatda necədir? Buna göre soruşuram ki, İranın əvvəl inqilabdan bu günə qədər ləyaqətlə təxəssüsün savaşı var. Və ləyaqət təxəssüsdən üstün tutulur. Bunun üçün de biz bu vəzdik. Yəni, geçen 44 ilin səmərəsi, ləyaqətliləri gətirib işlətməkləri, ləyaqət, indi bunları danışacağım. Ləyaqətliləri gətirib işlətməkləri səmərəsi budur. Yəni bu rejim, bu vəziyyət bugünkü gün. Her şeyden dağılı bir vəziyyət. Sizin təşkilatda ləyaqətə necə baxırlar? Aslında Hürmetin Səfər Bey, mən ləyaqəti müsbət anlamda biz değerlendirmek məcburiyyətindəyik məncə. Yəni ləyaqət pis anlamda işlənilməməlidir. Kullanılırsa, yani o cür görünürse o ayrı mesele. Ve son, eğer ben bir zada layıkım, dolayısıyla demeli bunun içinde müstəterdir. Ben o meseleye təxəssüsüm var, ben o meseleye hazırlığım var, ben o meseleye bütün sıxalarımı sağlamışam, bütün doğal rəvəndi tək eləmişəm ve layık görünmüşəm. Yani ben o meseleye layaqətim varsa, yani layaqət layık kelimesinden layık bərazəndədir, şayistədir, bu anlamda da gəlir. Yani eğer ben layaqətim varsa bir meseleye, dolayısıyla yani mende o çıxar var, o potansiyel var ki, o mesele mənə öhdələnsin. Bunun kənarında belki yani siz tutuşduğunuz təxəssüs ve qeyri təxəssüs, şimdi İranda təxəssüsün qırağında olan təqvanı daha çok belki mesela işledir. O qeyri təxəssüsa rəbdi olmayan, ama onlara təxəssüs kimi tərif olunan, pezeşkandan da bəzən soruşurlar. Mən bütün behiştinin söhbəti, bir nəfərin söhbəti ki, əgər birinin təqvası olsa, o yerdə ki, bilir təxəssüsü yoxdur, olmaz. Əgər də birinin yəni o yerdə də ki, təxəssüsü yoxdur, amma oraya gedir, pəs təqvası yoxdur. Sözü gətirin bir yerə çatdırım ki, eləyə bilən bu buyurduğunuza çatam. Ləyaqət ona görə, yəni mən mənfi anlamda daşın, mən mənfi anlamda baxmıram. Bizim təşkilatımızda əgər birinin ləyaqəti varsa, bir cayqaha, deməli onun potansiyeli var, deməli onun çıxarı var, onun özellikleri var, onun şəraitleri var, onun parametreleri Yani var. bak, bu Cumhur İslami'nin təcrübəsinə gedir. Mən istəyirəm ki, o təcrübədən dərs alaq. Ləyaqəti necə ölçürsünüz? Yani indi siz deyirsiniz ki, X-in ləyaqəti vardı, biz bunu partidə
məsələn, çətə başından götürək gəlir komitə mərkəziyə. Bu ləyaqəti ki, üstünə qoyduq ləyaqət. Bunu necə ölçürsünüz? Bunun faktorları nədir? Bunu hangi faktorlar əsasında deyirsiniz ki, bunun ləyaqəti var? Buna da mən qayıdıram. Məsələn, İranda bilirsiniz. İranda siz nə qədər, məsələn, buranı gedir, yandırır, neynir? Nə bilim, bunu köynəyin ləbəsi yoxdur, kravat vurmur, səkkəl salır, barmağına üzük salır, Subhanallah, nə bilim, namaz, cümə falan bunlar. Bunlar hamısı ləyaqət hesab olur. Amma bu məmləkətdir. Bilirəm, yəni qəbul edirəm sözü, amma o ləyaqət kəlməsi özünə mən daha çox toxunduruyam. Yəni ləyaqət kəlməsi layiq olmaq mənfi anlamda daşımır. Orada gəlir parametrlərin yanlış tərif eləyir. Yəni deyirsən üstünlüyü sağlamaq üçün siz buyurduğunuz kimi parametrlər budur. Anında möhür yeri olan, namaz cüməyə gedirsən. Bu parametrlərdir. Bu parametrləri sağladın, sən layiqsən. Yəni o ləyaqətin özündə, o məfhumunda sorun yox. Parametrlərin necə tərif olunması, siz də işarə buyurdunuz. Parametrlər uyğun tərif olunmursa o məsələyə, dolayısıyla oradan tərif olunan ləyaqət doğru çıxmır. Yəni mən bunu fəqət istəyirəm, izahat buyuram xidmətinizə. Mən də sualım ki, siz o parametrləri nələr görürsünüz? Müsəlləmən hər bir təşkilatın içində əzərdim xidmətinizə, hörmətli İnsaf Əli bəy. Qoyun, icazənizlə mən bir dənə misal vururum. Trumpın bir sözü var, bəbə axıları mən oxudum. Eşidim, cəhalət bir müsahibəsinin bitkəsi idi, mənə çox cəhalət idi. Dedi ki, mən bir iqtisadi insanam və bir karfərmayam. Bir karfərmaya bəttərin karmən, karmən də xubdur. Dedi, axı necə yəni, yaxsı karmən, niyə sənə bəttərin karməndir? Dedi, mənə ki, pis karməndir, sən təşrifə müşəxəsdir, bir həftə hesablamış, ötürsən işi. Çox yaxsı karməndir, görürsən, bu çox gözəl işləyir, fovqladə işləyir. Sən öz nəfiyyəndə onu fovqlad işləməyə, ona daha üstünlük verirsən, daha yeşə projələr verirsən, daha çox çalışır, sən daha çox. Deyə bəli, xub karmən, yəni yaxsı karmən nə o əlliqdir, nə bu əlliqdir, nə sənə yüksəldir, nə də o qədər aşağıdır ki, işdən ötürəsən işi, yəni qarayı yerində. Bizdə də, yəni, istəyirəm, yəni, bizdə də baxış odur, çünki biz mənfəətimiz müstəqimdir hər bir üyəmizin fəaliyyəti ilə, yəni, dolayısıyla bir üyə həm bilim ləhazından gördük, fovqladə savadlanmağa sarı gedir. Dolayısıyla teorilər verə bilir, dolayısıyla təhlillər verə bilir. Yaxud əməli sahədir. Biri ola bilər, deyəm, mən bilim sahəsində o qədər özümdə o qabiliyyəti görmürəm. Və əməli sahədə duvar yazmadan tutun, şərnamə tutun, aksiyaların yaranmasından tutun. Bütün bu xəbərlisanı bölümündə çox böyük çıxarlar özündə göstərə bilir. Müsəlləmən bunların hər birisi təşkilatın nəfinədir. Mən eləyə bilərəm, bir tutumu sərgiləyəm. Gözəl işarə buyurdunuz. İran hakimiyyəti kimi gələn parametrlərimi yanlış deyəm. Deyəm, nə deyəm? Məsələn, hamısı Əmir Mərdanından daha çox xoşu gəlir, o gəlsin üstə. O biri gələn, ikisi gələn, üçü gələn də ondan sonra təşkilat işi yerdə qalacaqdır. Nəhayətdə mənim özüm zərbə alacaqım. Çünki o iş başaran birisi deyil ki, əzələn, məndən çox xoşu gəlsin. İş yerdə qalacaq. Nəhayətdə sonuncu etibarı yenə təşkilat zərbə deyəcək biləsinə. Onun üçün təşkilatın nəfinə budur ki, gəlsin o şəxslər və o üyələr ki, o fəaliyyətlərin sırasında biz görürük, daha fəaliyyətləri mükəmməldir, münsəzimdir, daha təşkilatıdır, daha təşkilatın qatqısına qatqı bula bilirlər, onları biz daha təbii ki, üstünlük verə bilirik. Onlara daha çox yüksək vəzifələr verə bilirik, yüksək vəzifələr alırıq və bu rəvən özünü təyin edir. Sözün qısasını əzəm xidmət sizə, parametrlər yanlış tərif olunursa, nəhayətə sistemin özü zərər alır. Necə ki, İran hakimiyyətində ələn bir fəşəl olub, bir açmaz duruma gəlir. Zatıb üçün dəqiqən parametrləri elə yanlış tərif edir ki, iş başının üstündə gələnlər heylə 15 nəfər kabinəmiz var, 14-ünün anında möhür yeri var. Amma zərrə qədər iş görən var, yox. Sistem özü məyyət qalır yerdə. Biz onun bazı tuğridinə getməmişik, beləmirik. Nə cür yəni faktorlar nə mənə tərif eləmişsiniz? Yəni, ləyaqəti ölçəndə nəyinə ölçürsünüz? Ərzələdim xidmətçisi, hər bir daha çox yəni bir tik vura biləcək bir parametrlər deyildir. Əgər bir vəzifə verilir bir üyəyə, o vəzifəni üyə alan, boynuna alan üyə yerinə yetirirsə, təbii ki, o vəzifəsini yerinə yetirir. Bir ekstra əvvəldə işarə elədiniz, amma indi o bəlkə yadınızdan çıxır, ya da şey deyirsiniz üçün işarə eləmişəm, gətirmişsiniz. Uzman insana vəzifə verilirsə, düz yerinə gətirilirsə, yoxsa
İlə hər adama vəzifəni verərsə, hər Fərq vəzifəni. edirdilər, yox, fərq edirdilər. Ola bilər de bir insanın nasıl uzmanlığı olmamış olur. Bizim üyelerimiz var ki, uzmanlık sahaları da yoktu. Yani ne bilimsel uzmanlıkları var, sadə insanlardılar. Sadə milletimizin bir təbii, zaten ki uzmanlık sahası yoktu, əzlədim. Şayet öhdələnək ki, fəqət edən misal üçün, sən filan gün, filan yerde gezersen, filan şuar yazmanı edəcəksin. Bu vəzifə verilir, tərəf gedir, gəlir və misal üçün biz atıram. Atıram elə biraz, görürük ki, o yeri təyin etdiyimizin ilavətən əmniyyət şərtləri qoruyaraq 3-4 dənə ayrı iş də görübdür. Təbii bu mənə feedback-i verir ki, bu indiki olan vəzifədən daha çox vəzifə də verilə bilər biləsinə. Bu cür işlərlə, yəni bu parametre deyirəm, çox yazılı ola bilməz. Çox ictimai bir fəaliyyət, aktdir bu təşkilatın Da, o da istifadəsi. bir uzmanlıqdır da. O da Hə, bir uzmanlıqdır ki, hə, başarasan, hə. tutulmayasan, yazasan, onun elə yazasan, oxuyalar. Bu özü bir uzman, yəni adam təcrübə kazanır. Elmi təcrübə tərif edirəm özüm. Dedim ki, elm ibarət təcrübədən və təcrübədən ibarət tikrardan. Adamlar tikrar elədikcə iki yaxdı görürlər. Yəni, xəbərnigar ya bir dənə siyasi, niyə məsələn, farslar niyə yaxdı olublar? Çünki keçən yüzyılda o qədər bu sahədə işləyiblər ki, bəzən dostlar deyirlər ki, sizin niyə radiyonuz yoxdur? Amerikalıların məsələn 40 dənə xaricdə radio, İranların, Farsların 40 dənə radioları var, sizin yox. Deyirəm axı onlar vəzir idilər, vəkil idilər, savaşın rəisi idi. O hangi dövlətdən istəsəydi gedirdi, gəlirdi. Bu, bilir ki, nə cür gedərlər, nə cür gələrlər, nə cür rabitə qurarlar, nə cür pul alırlar. Bizim insanlarımız heç bir yerdən gəlməyiblər. Yəni, ağzımın xətayla elmi düzəldirik biz özümüz. Biz özümüz hərəkət yaradırıq. Yəni, vaqeiyyət budur ki, o Zehdabi mərhumun gözəl sözü var, deyir ki, tarixi biz yerə özümüz yazaq. Yalnız, yanlış da yazsaq, özümüz yazaq. Vaqeiyyət budur ki, biz yanlış da yazsaq, indi özümüz yazırıq və bunun üçün çox çətin keçirik orada. Yəni, zorla keçirik, zamanla aparırıq falan. Ona görə istədim, yəni ki, Evet. o elə Güzel, güzel uzmanlık. yekunlaştırdınız. Yani onun özel bir uzmanlık sayılabilir. Güzel yekunlaştırdınız. Buradan geçirik rant meselesine. Rantlar. Parti içinde rantlar. Size bunu ilgiden evvelden diyeyim ki, rant sizin teşkilatta ne demektir? Aslında bunu soruşum. Rantın üstünde bir tahkikiz olup ya yok. Rantın üstünde özel olarak yok. Xas bir tahkikimiz Tamam. olmuyor. Çünkü zannımız var, yani kifayet kadar rant hakkında tahkikat vardı, yani dünya çevresinde, dünya çerçevesinde şeyleri okuyup ve öğrenmek olabilir. Cüzvəz var. Yok, cüzdanımız yok. Tamam. Rantı ne tarif eləmişsiniz indi parti içinde? Rantı çok genel tarifine gelirse daha çok ekonomide özün gösterir. Bir sadelaştırsak Yani mesela partinin içinde tarif eləmişsiniz ya yok? Partinin içinde ne tür yani tarif eləmək rantını Yani bilmiyorum. partinin öz içinde bu Biz mövzu mesela ki mətrəh olub ki, rant nedir? tabii ki ve çalışmışız ki partinin içinde de qəti şekilde hiçbir ranti olunmasın, hiçbir ranti yaranmasın ve önü kəsilsin tabii olarak da. Bərtər olunubdur ve önün kəsmək de en basit işlerimizden bir soru için. Rant olduğu yerde müsəlləmən təbriz var. Təbriz olduğu yerde de tabii orada demokratik bir fəza yoxdur. Demokratik fəza olmayan yerde de o diktatorluğa sarı gedir, o bastoli eləmir özünü, o məyub bir sistemi və çərxəyə çevrilir və təbii ki, kəs onu istəmədi, o üçün rantın da qurulmasını müxalifət və mümanətimiz olur. Bəli, təşəbbüsündür. İndi rantı tərif buyurun. Təbii ki, bu sahədə uzmanlar daha çox məndən gələk deyirlər. Mən bildiğim qədər, danışdıqlarımız qədər, öyrəndiğimiz qədər daha çox ekonomide özünü göstərən bir məsələ olur başlanğıcda. Yani biz sadə deyək, eğer ben bir işi görürüm, bir məhsuli var elimde, şu məhsulun mənə çıxıb 10 tümənə, ben qiymət vurmuşam 50 tümənə, veli ve her dəlili mənə indi satabilirim 300 tümənə, deməli burada bir ranti var. Ve her sebepten asıl olarak benim hazine tolidimden qərar o faydayı ki götürəmdən qat qat çoxlar fayda götürürəmsə burada bir no rant var. Özünü iqtisadda görsədir, bəli fərqli yerlərdə de özünü göstərə bilər. Rant ittilatı ola bilər, rant xəbəri ola bilər, rant siyasi ola bilər. Bəli normalda hamısı özün bir no ilə iqtisad ekonomi bağlatdırır. Məsələn İran özünə gələndə istilahi kasıbanə təhrim vardır. O da rant özünü orada göstərir. Bir məhsul vardır. Mən daha çox ekonomi bölümünü istəyirəm. Bir məhsul vardır, o məhsul
gətirməsi İrana bir iddianın əlindədir və sonra fəqət o iddianın əlindədir. Rəqabət azad yoxdur, o iddia təyin edir ki, hətta mən bunu bir tümənə də almış olsam, mən o rantından istifadə edirəm və bunu 100 min tümənə satıram və siz məcbursuz alasınız. O rantın hardan istifadə elətdirir, hardan yaranır? Dövlətə bağlı olmağa, bir oligarşi sistemin içində üzv olmağa və dolayısıyla özünü tətbiq verir, gedir yuxarıya. Yəni rant belə, hər bir yerdə ki, siz haqqınızdan daha çox qazana bilirsinizsə, haqqınızdan daha çox və qeyri qanuni yollarla bəzi ittilata əl tapa bilirsiniz, bəzi şərait sizə yaranır ki, bu əldə edəsiniz, bu ekstranı, o olur rant. Orada rant var. Yəni, belə tərif edirsiniz, hər bir qazancıçı ələ gətirəsiniz ki, o qazancı müsavi şəraitdə ayrı adamlar gətirə bilər, amma qoymurlar, onlar gətirsinlər, rantısı olur. Tamam. Bir daha sualım var, sizin təşkilatda ranta necə yaxınlaşırsınız, onu biraz öncə işarə elədiniz, onu soruşmayayım. Rantla liyaqəti necə sizin təşkilatda ayırt edirsiniz bir-birini? Kulləmiz ranta əsən yer verməməliyik, heç bir təşkilatda, heç bir sistemdə, heç bir dövlətdə. Çünki rant müsavidə təbizlə, yəni iki nəfərin arasında olan təbiz rant yaradır və təbiz olan yerdə də təbii ki, bizim savaşımız idaməsi olmalıdır və təbiz qaldırılsın. Çünki misal üçün biz Güney Azərbaycanda biz demokratik hükumət istəyirik, ortaya gətirək. Ki, o demokratik hükumətdə bütün insanlar bərabər olalar, o bərabərliği ilk hər nədən öncə o hükumət yaradandan öncə öz təşkilatımın içində mən yaratmalıyam. Ki, insanlar eləyə bilər, üyələr bərabər şəkildə qabağa gedərlər. Yəni, bu yaxın ərzələrində birisi misal üçün mərkəzi komitənin üyəsinə yaxın olduğu üçün üstünlük verilməyə bilərsinlər. Amma eşit şəraitdə, eşit halətdə, bərabər halətdə qabağa gitsinlər. Tamamı təlaşımız olur bunu sağlamaq və o ləyaqət də çox bayaq ərzələrdən parametrlərlə qabağa gitmək. Rant hangi şəraitdə və hangi sistemdə ortaya çıxar ya da rant sisteminə çevrilərlər? Qeyri-şəffaf, qeyri-demokratik hakimiyyətlərdə qəti şəkildə rant var. Bu, o mənada da əlbəttə, yəni demokratik ölkələrdə də yoxdur. Bu, genələ o azı bölümlərdəndir. Dünyanın hər yerində rant var, mütəəssifanə bu var. Yəni, insan şayət zatən, insan elə yaranmışdır ki, naxudaqat olmuş olsa bu rant fəzasını yaradar. Çox çətindir. Bəzən yoldaşlar deyirlər ki, İran hakimiyyəti partibazlıq hakimiyyətidir, sadəsini deyəm. Partibazlıq edirlər. Bəli, özümüzdən də soruşmalıyıq, içəridə olan yoldaşlarımız da özlərindən soruşmalıdır. Ay, imkanı olduğu halda, misal üçün öz qardaşlarına, öz bazılarına, özləri bir mənsəbdə olsalar, daha çox kömək eləməzlər. Bunlar hər birisi rant sayılır. Bunlar hər birisi özü bir model rantdır. Və dolayısıyla, yəni istəmirəm, hər bir yerdə rant özünü göstərə bilir. Vəli bu rantın qabağını da almaq mümkündür. Hətta mən istəsəm də birinə rant yaradam, ranti şərait yaradam, ya partibazlıq eləyəm. Sistem düz qurulursa, qabağını ala bilər. O da sistemi şəffaf olmalıdır. Məsələn, beynəmə gələnlər deyirəm. Misal üçün, İranda müzahidələr vərquzar olunur. Vəli o müzahidələrin fəqət adı müzahidədir. Yəni, sən fəqət suri bir zatdır. Arxada danışırlar, qərarlar gedilir. O rantlara istinadən. Vəli yox, şəffaf olmursa, hətta birisi istəsə də eləyə bilməz o rantı yaratsın. Çünki şəffaf ortadadır. Yəni, sistem nə qədər demokratik olursa, nə qədər şəffaf olursa, nə qədər nizarəti orqanlar güclü olurlarsa, təbii ki, orada rantın az olmasını biz şahid olacaq. Yəni, sizin sualınıza gəlincə, nə qədər sistem şəffaf, nə qədər nizarəti orqanlar güclü, o qədər rant az tər olabilir. Mən bir misal indi siz danışanda çox gözəl şeylərə barmaq qoydunuz, zeyhnimə gəldi. Məsələn, fikir edin ki, mən dövlət deyəm, bancı mərkəzi deyəm, karimə də, məmuli karimə, rəis bancı mərkəzi deyəm. Amma dövlət istəyir ki, məsələn, 5 milyard dolar 20 gündən sonra, bir aydan sonra bazara töksün, doların qiyməti gəlsin əşrayə. Mən indi gedirəm familiyyələrimə deyirəm ki, dolar gələcək əşrayə, ha? Elə bu qədər yetər. Yəni, hamı bilir ki, bu bancı mərkəzi deyə olur. Ya, məsələn, dolar gələcək yuxarıya. Dövlət, məsələn, pulu yoxdur, dolar gedəcək yuxarıya. Millət tök, onlar tök, alacaqlar da. Məsələn, gedəcəkdir, evin satacaq, dolar alacaq ki, məsələn, sabah dolar gedəcək yuxarıya. Məsələn, indi mən istəyirdim bunu şeyə yazan, peçişkiyana yazan, göndərəm ki,
doları çox gətiriblər aşağıya, amma aparacaqlar yuxarıya. Bu rantı kim gətirir aşağıya? Yəni indi biraz pul töküblər bu intixabatda, pul töküblər eşiyə gətiriblər aşağıya, yığırlar. Bunlar sabahları bunu paylayacaqlar. Yəni 10 min tümən gəlib aşağıya, sabahları bunu 15 min tümən bahasında satacaqlar. Və minlər milyard tümən o üzbüz edəcəklər. Yəni birdən məsələn 1 milyard alsa adam, 1 milyard dollar alsa, bunu 2 milyarda qatlayacaq. 1 milyard yarıma qatlayacaq. 1 milyard neçə yüz milyona qatlayacaq. Yəni beləsi bir rant, yəni belə bir şeydir. Orda amma təşkilatın içində çox danışacaq. Sizin təşkilatın içində ləyaqəti necə və hansı standartla ölçürsüz və ya işarə buyurdunuz? Əgər bir sərdə qısa desəsiz. Əzizlərim, siz də gözəl yekun vurursunuz. Ranta çevrilmədi. Yəni əslində istiqraq yaxşı, yəni ranta çevrilmək üçün nədir ölçü? Çətindir ranta çevrilsin, hörmətli İnsaf Əli bəy, üçün gözəl yekun vururuz. Yəni dolayısıyla da elə uzmanlığa gəlir qatılır. Çünki bir vəzifə və görev verilir və o görev gələk yerinə gətirilər. Da nəhayətdə o görev yerinə gətirilməzsə, hətta mən istəsəm də şəxsi yüksək mərhələyə çatdım, yenə də olası işlər üçün öhdələndiyi, görevləndiyi işi yerinə apara bilməyibdi. Onun üçün dolayısıyla üçün vəzifə məhvər bir sistemi təşkilatların içi o qədər rant öz yerini göstərə bilməz. Nəinki bir təşkilatda yoxdur ki, özünü göstərməyə var. Misal üçün mən örnək gətirə bilərəm müzahidlərdən. Beynimdə olduğu endi elə oldu ki, orada məncə orada böyük bir rantlar var. Yəni nə qədər məhsul Məryəmə yaxınlaşdıqsa, keyfiyyət, kalite ortada yoxdur, sən yüksəlirsən. Bir çox təşkilatlarda elə vardı. Bəli, bizdə elə də, yəni biz üçün vəzifə məhvər qabağa gedirik. Əgər iş yerinə getmirsə, hətta mən də sözü eləyə bilərəm, xələyət olar, məni gelə arasan kafir olmaz, yəni yetkin yox idi o qədər ki, bundan qabağa gedirsin. Əcəba sizin təşkilatda standartlar, hamı üçün standartlar var, yoxsa bəzilər üçün standart əsnəkdir? O üzviz ola bilir. Bizdə həmi qoğam bərabərəm, bəzi yox bərabər tərəm. Yox, bizdə elə hamı, standartlar hamıyadır, mətlisin. Yəni məsələn mən bir xilaf eləsəm komitə mərkəzində, yəni bir komitə mərkəzinə yaxınam, onu görmədim. Bu təfər nə ilə yaxda? Beləsi bir şey olur, olmur. Müsəlləmən insani faktor, mən gələn istəyirəm açıq danışaq. İnsani faktoru çıxmaq çox çətindir olaylarda, müsəlləmən çətindir. Hətta misal ola bilər birisi, mən dedim bayaq söhbətlərimizdə ki, məsələn biz edamla müxalifik. Çox çətindir ki, biri edamla müxalif ola, vəli öz başına gəldiyində də gələ müxalif ola. İnsanı parametrlər çox çətindir olərsə. Və təbii ki, çox çətindir. Məsələn, siz buyurduğunuz kimi, bir komite mərkəzi üyəsi bir iş görürsə, eyni səhvi bir adi təzə qatılmış üyə görürsə, eyni eşi şəraiti ola dəyərləndirmək çox çətindir. İddiamız var ki, eləyə bilirik, vəli gənə də insan çiğ südənmiş birisidir. Yəni, o səmtə doğru getmək istəyirik. Fikir elə taşı o səmtə gedirik. Vəli hər bir yanlışlıq da ola bilər mütəəssifən. O da var. Yəni deyə bilmirəm də ki, 100% ola bilməz. Mən təzə bir video molladan gördüm. Mən bu gün niyə çox danışıram bilmirəm. Bu gün çox danışıram. Bir dənə molla danışır, deyir ki, bir nəfər uşaq gəl, cavan oğlan gəlib yanıma, deyir ki, a, interneti deyirlər haramdır, filan saytlara geçsə haramdır. Deyir ki, dedim ki, daha deyirlər, haramdır, haramdır. Dedi, bəs niyə rəhbəri haram deyil, rəhbər deyil, həmin yerə gedir, ikisində o da var, biz də varıq, niyə ona haram deyil? Bilirsiniz, bu rantıdır, rant yəni elə bu da, yəni yap çıçıq elə bu. Dəqiqən elə. Yəni partilərinizdə də belə bir şey olsa, rantıdır da əslində. Gələk olmuyor demişim. Əcəba sizin, canım? Gələk olmuyor. Ailə və əqraba üzvlərinin bir təşkilatda olmasın, rant sisteminə bağlırsınız yox ya yox? Yox. Çünki şahist məhvərdə varsa ola bilər bir ailədə hər 4, məsələn 4 dənə qardaşlar 4-ü də bu parametrlərə özəlliklərə sahiblər. Yəni yox, bizdə satıncası yox. Madam ki rant yeri olmursa o sistemdə yox, müşkili yoxdur. Vəli əgər rant sistemi, o, yəni rant özünü göstərə bilirsə o sistemdə ola bilər hətta nə təhə iki qardaş, iki dənə şəxs onlar üçün tanımamış biriləri, bəli, bilən çıxarları əsasında mən rantım yaradam ki, o üstünlüyü sağlasın. Yəni, ailə təbii ki, çətinləşdirir işi. Şaibələri daha çoxalda bilir. O, ailə üzvlərinin boynuna daha çox görəv düşür ki, daha çox sabit eləyələr ki, yox, mən öz çıxarıma görə buradayam.
Yəni onlar şayet hətta normal insanlardan, normal üyelerden belki 2 kat daha çok çalışmalıdırlar. Ki sabit edilir ki, yok, ben özüme göre buradayım. Veli gene de yok. İlla bence rabitin müstakimi yok. Her sistem düz olursa. Tamam. Acaba sizin teşkilat aile, akraba ve familylerden kurgulanıp mı? O bir sualıydı. Yani var ya yok. O bir sualıydı. O birisi ne cevap? Cevap vermişsiniz yani. Tamam. Kanada sisteminde bir tane misal vururum Kanada'dan. Kanada sisteminde eğer sizin bir bakkallığınız olan, ben işlediğim için bu misalı hamıya bakkallıkta lotari satırlar. Bu lotaride eğer ben özüm ki orada işlirəm, o bakkallıkta herkes işlir. Oranın sahibi. O bakkallıktan lotarı alabilmez. Lotarı alırsa bərəndə olsa belə ne tək onu vermezler. Bence muhakeme de elərlər. Çünkü siz bir yerde çalışırsınız ki oranın sahibisiz. Orada siz size bir ittilaat gelir ki o birisilere gelmir. Lotarı haqda. Siz burada özünüz, ailə, üzvləriniz, yaxınlarınız, dostlarınız yok. Yaxınlarınız oradan lotarı alabilmezler. Alsalar da çıxsa vermezler. Özləri de ihtimalle mühakimə de olarlar. Siz bu vəziyyətə baxanda sizce özellikle siyasette ve idari sistemde partide ya her yerde ne de düşünürsünüz Rantı? Hürmetin Seferi ve Ya bir ay misal çalışıyorum mesela bir akşam benim mesela uşaklarımla biri bir tane sistemde işlir. Benim uşaklarım ikincisi o layaqəti de olsa, təxəssüs de olsa o sisteme girebilmez. Hemen idariye girebilmez. Hemen sisteme girebilmez. Hatta təxəssüsü yuxarı olsun. Şəxsən müxalifəm bundan. Şəxs öz düşüncəmi istəyir mərzəliyə xidmətsə. Sonra təşkilatın da baxışına mərzəliyə xidmətsə. Mən şəxsən müxalifəm bundan. Mən daha çox şahsi məhvərlərə əhəmiyyət verən birisi bilirəm özümü. Yəni bir təxəssüs məhvər olan təxəssüsə daha çox üstünlük verən kimi özümü bilirəm. Və əgər bir şəxsin ləyaqəti varsa, yəni o parametləri sağlayırsa bir yerdə olmuş ola, no matter. Mühim deyil ki, ondan öncə əsasən onun familindən, tayfasından 100 nəfər də olmuş olursa olsun, 500 nəfər də olur olsun, 1000 nəfər də. Çünki əgər mən bir, yəni belə özümə mən bunu təhlil edirəm, deyirəm, əgər mən bir şəxsi ki, təxəssüsü var və qabiliyyəti var o pozisiyonda ola, amma çün ondan qabaq, 4 nəfər ayrı, ona yaxın olan ayrı pozisiyonda var, ona görə mən bunun haqqını əlindən alıram, izin vermirəm ki, orada ola, dolayısıyla mən bunu təbrizə məruz qoyuram. Yəni bunun haqqını əlindən alıram. Bu haqqı vardır ki, istədiyi pozisiyonda olsun, orada özün aday eləsin, seçilsin. Bu fərqli şəxsdir. İnsanlar birbirlərinə fərqli şəxslər. Dolayısıyla gəlin söhbətə çatalım. Məsələn, Suedin özündə də var. Siz bir dərnək ki, düzəldirsiniz. Hesabrəs, Urforanı, yəni rəisi, heyət müdiri ilə hesabrəs ərarbad ola bilməzdir. Deyilərsiz, bir saxtı-paxt eləyə bilərsiniz. Mən özüm buna müxalifəm. Əgər mən sistemin nəzarətim doğru olmuş olsa, onun qabağını ala bilər. Çünki təzmini yoxdur ki, mən qeyr az ərarbad ayrı adam olsun. Mənə təzmin verir ki, orada bir xəlafi olmuyor. Gene de xəlaf ola bilər. Məsələn, iki dənə dostluq, birbirimizdən saxtı-paxt deyirik, xəlaf edirik. Yəni, rabiteyi xuni, ya rabiteyi nəsəbi illa da səbəb ola bilməz ki, bir nəfər bir yerdə ola ya olmuyor. Riski çoxaldır. Riski Riski çoxaldır. çoxaldır, təbii olaraq. Və yaxud bu risk eləyə bilər, özünü ayrı yerdə göstərsin. Mən onun yerinə öz şəxsi olaraq təşrifim bu ola bilər. Mən nizarət sistemimi çox təqviyyət edeyim. O qədər güclü eləyim ki, bu nizarət sistemim hər bir yerdə, əgər bir axsarlıq var, çıxarsın. O halükarda hər kəs istədiyi yerdə ola bilər. Məsələn, 10 nəfər ailədən olsunlar, onu da bir yerdə. Vaxtı iş doğru qabağa gedir. Vaxtı eləyə bilirlər ki, bu işin öhdəsindən çıxarlar. Niyə o yerdə olmasınlar ki? Niyə mən onların haqqını əllərindən aldım? Bu mənim şəxsi düşüncəm idi. Təşkilat içində belə əgər gəlirik bu məsələ, təşkilat öz içində yox. Biz təqribən gəldə burada. Biz vəzifə məhvəl işi qabağa aparırıq. Əgər bir nəfər, yəni adlar xaric, elə bil Əlifəm, Beyəm, Cimem, elə şu mərhələnin əsas bir nömrəsi var. Yekəm, duyam, seyəm. Şəxslər adlarının deyil, aldığı görevler onları yerine aparmaqla tərif olunur sahibi.
Güzel. O nizaret sistemin işare buyurdu. Bir dönem bir şey okuyorduk diyordu ki nazire nazir koyuplar, nazirin nazirine de nazir koyuplar ki nizaret eylesin. Ve İran'da da bilirsiniz da nehad-ı rehberi yayıldı ki obrislere nizaret eylesin, idari ittilaat yazıldı ki ona nem nizaret eylesin. Yani bir hey bu cürsü güzeldi ama hiçbirisi de o nizaret ile değil. Bu İngilizce de çok vakit olarak əvəzinki rantı deyirlər, burada rant demirlər, deyirlər ki conflict of interest. Yəni şeylərin çatışmamazlığı, mənfəətlərin bir-birinə çatışmaqlığı o məsələsi. Ona görə bəli, ona görə burada onu götürüblər, çox da ciddi tuturlar. Ona görə də sistemdə az olur, olmur deyil. Məsələn, gələk də burada, məsələn deyək, qərarlı idi metro çəkilsin. Məsələn, bir dənə xiyabandan qərarlı metro çəkilsin. Təbii onu onlar heç qabaqcan bilirlər ki, burada əsən bəhs olur ki, metrosu ya təsvib olacaq, ya təsvib olmayacaq sonra. Gedirlər orada. Ya məsələn, bir yerdə bir mal düzələcəkdi. Məsələn, bunu mən ciddi, bunu görürəm. Kanada'da siz gedirsiniz xiyabanda belə. Söldür, söl. Görürsünüz ki, bir daha böyük tablo vurubla böyük. Üçlər, dörd məsələn. Ama bu yer ki, burada vardı, burada qərarlı bir şey düzəlsin. Hər kəsin projesi var bu yerə, gətirsin, versin şəhərdariyə. Boş yerdir. İndi bu o şəhərdarı işləyənə bilinə projeler nə gəlir? Üstündə hangisinin çox bəhs olur? Təbii ki, onun dövrəsindəki yerləri alacaqlar ki, o yerdə məsələn çoxlu fayda götürsünlər. Yəni bu olur rant və conflict of interest. Yəni ona görə iki nəfər bir yerdə işləyəndə məsələn bir ayrısı olsa ehtimalı bu üçüncü yerdə. Məsələn burada bir dənə də şey qoyublar da fışqırtılan ki daldıdan heç kəs də bilmir kimdir amma bir fışqa çalışdı, filan kəs filan iki gördü. Vaqiyyət budur ki, mən dünən sizə bunu deyirdim, dostlarım biriyle danışırdıq. Kanada'da bir tane ittifak düşdü. Bu G20 deyirlər. G20'nin burada bir cələsəsi var idi Toronto'da. Burada cəvanlar getdilər, şəhəri qatdılar bir-birin. Vurdular, sındırdılar, dağıtdılar. Bu şey xüsusən Black Panthers deyirdilər, ondan sonra anarşistlər, bunlar ciddi orada çalışdılar, bunlar da atdılar, şəhər dağıldı. Polis bunları tutur, döyür, əzir, sındırır, mənim oğlum da bunların içində tutulanlardan idi ittifaqa. Bunlar şikayet elədi polisin əleyhinə ki, polis bizi döyüb. Bizim cürmümüz hər nədir yerində, amma polis bizi tutanda döyübdü, filan yerdə döyübdü. Dadıqa sonra polisi məhkum elədi, bunlara kəramət aldı. Polisdən kəramət aldılar. Amma bunun yanında bir tane qanun geçtiler. Polislər bundan bu yüzə kamerasız dolanmamalıdır. Gərək üstlərində kameraları ola. Çünki conflict of interest vardı da. Adam məsələn bir şey deyir, bu da götürür, onu döyür, ya vurur, ya pul alır, ya falan elir. Bunun üstündə indi məsələn polislərin onlar ki şəhər içinə çıxırlar, məmuriyyətə çıxırlar, onlar qətən gərək kameraları var üstündə. Ki, yəni nizarət, yəni bura, yəni nizarətlər cavab vermirdi. Onu istədim fəqət deyəm ki, çox çətin yəni o konflikt of interest var. Düzü də olmaz. Necə ki, misal üçün görürsün, yol tapıb da kamera qoymaqla o nizarəti qoruya bilirlər. Bəs nizarət olsa çalışırlar, yəni çalışmaq. İstədim elə onu misal vuram ki, vaqəən çətindir onu. Toplumda Güney Azərbaycan təşkilatlarına bəzən deyirlər ailə təşkilatı. Bu söz yaygındır. Və hətta bəzi siyasi təşkilatların liderləri danışanda ya mənsubları danışanda deyilər ki, baba, ötür də o da bir ailə təşkilatıdır. Ya 2-3 nəfərdən ibarətdir. Siz siyasi, idari və iqtisadi ailə təşkilatlarına necə baxırsınız? Birincisi, bu ailə təşkilatını tərif etmək lazımdır. Nə demək ailə təşkilatı? Yəni, əgər bir yoldaş ki, tənqid edir ailə təşkilatını, demək deyək ki, bu ailə təşkilatından mənzuru nədir? Mən kəndə bayaq söhbətimə hörmətin səfərbəyə qayıdıram. Əgər bir sistemi qurulur, o sistem cavabdeh ola bilir boynuna qoyulan vəzifələr haqqında. Məncə o sistem muvaffəq sayılmalıdır. İndi bunun səhvdəndələri ağdır, qaradır, sarıdır, bənəfşdir, hamısı bir tayfadandır, deyil, hər nədir, mühim deyil. Boynuna aldığı görədir. Əgər yerini aparırsa, sən onun sonuza baxmalısın, nəticəyə baxmalısın. Məsələn, bir dənə təhqiqi elmi əncam tapır, o metod qoyulur, metoddan rizalt alınır,
Demirlər ki, sən metod götürdüğündə azmaşqaların hamısı bir xanvadənkiymiş. Sənin nəticən bu azmaşqaların hamısı bir ailənkiymiş. Deyirlər, sən ona aldığın nəticə, rezultın, o azmaşqaların şəraiti düzüymüş, doğruymuş, yerindəymiş, parametri standartıymış və bəhəm bura çox gözəl. Yəni, əgər ailə təşkilatı deyirəmsə, küçümsəmək üçün ailə olmaq aya küçümsəməkdir. Onda kontr argument olaraq həmin ailə təşkilatı kimin tanınan da deyə bilər, gene yaxşı ki, mən ailəm inanıb millətçiliyə və sən niyə inandıra bilməyibsən? Öz qohumuyu, öz tanışıyın, öz qardaşıyın, öz xanımıyı sən də inandırardın. Gene ləğə mən öz yanımdakı olanları bu yola inandırmışam. Yəni bilirsiniz, o argumentin kontrı bu olur ki, mən hər ikisini yanlış bilirəm. Yəni sən ailə təşkilatını bir anvara bir dənə milli hərəkətə söhüş kimi işlətdirirlər. Ha, bu yersizdir. Yəni bu məncə deyənin dolayısıyla savadsızlığın göstərir o sahədə. Sən bir təşkilatı onun fəaliyyəti ilə, əməlkərliyi ilə, onun yolları ilə, onun verdiyi nəticələrlə dəyərləndirməlisən. Baxarsan filan təşkilat nəticə bu öhdələndiyi görevi yerinə aparmayıbdı. Onu da dəyərləndirəndə bəlkə deyə bilərsən, bəli, səbəblərin birisi bu ola bilər ki, bu təşkilat 4 nəfərdilər, üçü bir ailədəndir. Bəlkə ona görə daha çox iştibahların görə bilmirlər. Bəli, asif şinası da oraya yetişə bilərsən. Yəni ilk şərtlərdən öncə o təşkilatın verdiyi əməkləri yaxud aldığı sonuçları dəyərləndirməlisən. Bəli, mütəəssifanə bizim bəzi yoldaşlarımız elə üçün bir təşkilatda 4 nəfər məsələn bir ailədəndirlər, pəs o pisdir. O pis ola bilməz ki, yəni. Onda məsələn o kulən ailə gələ pislənə. Ailədə hamımız ailə yaxdı, yəni pisdir. Ya da ailə müsafirətə gedir, ailə müsafirətə. Axı bu tutuşdurmaq məncə biraz yanlış tutuşdurmaqdır. Ətli basının təşkilatda ailə üzvləri olursa, bir sizin təşkilatı yox, hər bir təşkilatda ailə üzvləri olursa, rant əsaslı təşkilata çevrilə bilərmi? Müsəlləmən siz də bayaq gözəl işarə elədiniz, riski çox-çox çoxaldır. Nisbət o biri qeyri-ailəvi olan üyələr bir yerə olursa, çünki keçmişdən bir rabitələri, bağları yoxdur birbirlərinə və bağları sirfən təşkilatıdır, orada rant olmağı çətin ola bilər. Bəli, mənim keçmişdən bir bağım olacaq, yaxın dostum olacaq, ailəm olacaq. Bir təşkilatda olduğumda təbii ki, orada fəza müsaiddir rantın yaranmasına. Bu doğrudur. Onun üçün də o nizarət sistemi daha çox güclü olmalıdır. Onun üçün daha insanların verildiyi görevlərin necə öhdələnməsi ön tutulmalıdır. Bəli, riski daha çoxalda bilər. Hər bir ailə, bir təşkilatda ailələr bu ahəmiz olmuşlardır. Acaba bir təşkilatda ailə üzvləri olursa, standartlar hamı üçün qoruna bilərmi? Gəlin də bayaq ki, sualın cavabı kimi bir sual cavab olur, yəni çətin olur. Qorunmağı müsəlləmə nisbət qabiliyyə çətin tər ola bilir. Acaba bir təşkilatda ailə üzvləri olursa, yüksəlmək imkanı onlarla ailə üzvü olmayanlar arasında bərabər şans ola bilərmi? Daha çətin tər ola bilir. Hamısı eynidirlər. O sistemi o rantdan uzaq saxlatdırmaq çətin ola bilər, bəli, mümkün, imkansız da deyil. Yəni, əgər sistem doğru qurulmuşsa, müsəlləmən eləyə bilər ki, sən rant yaranmadan, dedim, yəni, daha doğru sistem olursa, o ailə üzvləri normal halətdə özləri öhdələnəcəklər ki, iki qat daha çox çalışırlar. Ki, sabit eləyirlər ki, mən burada olduğum, pozisiyonumda olduğum, mənim öz sıxarlarımdan asılı olaraqdır. Sizin təşkilatda, üyələr arasında güvən sistemi, rantla olmasın deyə rant bilirsiniz güvənsizlikdən də güvənsizlik yaradır və çoxaldır. Yəni o getdikdən çoxaldır. Rıza Şahın misalı var, deyir ki, qarı qoyur dağın başını hey fırlasın gəlsin aşağı yekələcəkdir. O cürsü bir sistem. Sizin təşkilatda üyələr arasında güvən sistemi necə yaranır, necə qorunur? Güvən sisteminin yaranması o təbii ki çətələr içində, çətələr içində özlərin arasında olan o rabitələr özəlliyi olur. Əlləri açıq olur rabitəni qurmağa. Bəli, bütün hər məsəl üçün 5 nəfərlə baxan bütün işləri öhdələnlər, hər zat şəffaf, hər zat ortada olduğu üçün bir ranti usulən yarana bilməyəcək. Baxan dillərdə bir çətə içində olduqları üçün güvənlərdə sədlər sədd. Bəli, iştibaqsız da ola bilər olmasın. Ola bilər o çətənin məhsulu ki, bir nəfər başda durur. Çalışsın ki, orada rantı yaratsın. İnsan süddən çıxmış ağaçlıq da ola bilər, imkansız deyil bu. O halətdədir ki, bizdə o bayaq hərzədə xütməsi şikayət etmək qabiliyyəti var. Yəni, hər bir üyə eləyə bilər, o hal işarədə dilək şikayətin diləsəsin
Mərkəzi komitəyə göndərsin ki, burada bu ittifaq düşür. Bu ondan sonra yoxlama gedir. Aya belədir, deyil. Və niyəcə çözə bilmişik? Niyəcə bir xas bir müharibə olmayıb ki, ded ola, yəni bir bombəsində yemiş olur. Gözəl. Geçirik yasalama bölümünə. Sizin təşkilatda təşkilat hangi qanuna dayanaraq yaranıbdır? Ya beləsi də hesab yaxşı. Biraz daha çox şəffaf buyurab, yəni hansı qanuna dayanaraq təşkilat... Yəni mən sizin quruluş təşkilatınıza baxanda Cümhur İslaminin qanunu əsasında yaranmış əvvəldə. Əslində onun ziddi olaraq da, yəni Cümhur İslaminin qanunlarına zidd olaraq, çünki qanunsuz bildiğimiz bir sistem... Yox, əvvəldə. Əvvəldə yaranında, o danışdırı yaranında qanunlar əsasında o çərçivədə danışqanın məsələn qanunları əsasında düzəlibdir, yoxsa ziddir düzəlibdir? Yəni İran qanunlarına baxaraq qeyri-qanuni bir, çünki əncümən filan zat dəyişir, bir təşkilat, qeyri-qanuni bir təşkilat olaraq yaranır. A, əvvəldə elə bir cürsü qeyri-qanuni düzəlibdir. Tamam. Onda hangi qanuna, yəni bir nəyə dayanaraq bu yaranıbdır? Mən nəcə edəcəyəm? Mən sualı üçün ala bilmirəm, nəyə dayalı? Haqsızlıqları gördüyümüzdən yola çıxaraq, millətimizin öz müqədiratını təyin etmək haqqına dayalı, o haqqa güvənərək biz bu yolda bir cəqabağa gidəcəyik, o haqqa əsaslanaraq bu təşkilatı qurmaq istəyirik. Yəni, o haqqa... Yəni, belə deyə bilərək ki, özüz, ya o neçə nəfər ki, əvvəldə bu işdə var idilər, özlərini iradəsi ilə bir şey təşxis veriblər ki, bu millətin haqları zayi olur. O haqqa dayanaraq özlərinə bu haqqı veriblər ki, biz istruqlu təşkilat quraq və bu yolu seçirik. Öyle mi? Tamam. Sizin təşkilat hangi ölkənin qanunu əsasında, tamam, oradakı dediniz yoxdur. Sizin təşkilat hangi ölkə qanunları əsasında indi çalışır? O da indi yoxdur da. Normalde biz İran ölkəsinin içində olduğumuz İran qanunları çərçivəsində çalışırıq. Məxubçun ölkənin qanunları rəsmiyyətə tanımırıq. Dolayısıyla İran hakimiyyətinin içində qanunsuz bir təşkilat kimi dəyərləndirilir. Amma xob, eşiyə gəlincə, sözümüzün borularımız var. İsveç var, təmsilçiliklər, Türkiyə filan. Hər təmsilçilik də oradakı olan ölkənin qanunlarına dayalı fəaliyyət edir. Yəni, məsəl üçün, mən burada İsveçin qanunlarına tabiəm, Türkiyə və s. hakəs. Onu görürəm, xüsusən bəzən siz cavablarda deyirsiniz ki, bu cavabını desəm müşkül yaradır, oradan bilirəm ki. Sizin təşkilatın, buyurun. Sizin təşkilatın siyasətləri hangi ölkə və hangi qanunlar əsasında değişilə bilər? Biraz daha şəffaf deyə bilər ki, yəni, indi istəyirsiniz, əsas naməzi değişdirəsiniz, planınızı değişdirəsiniz. Hangi məmləkətin qanununa baxaraq deyirsiniz ki, qanun bizə icazə verib əsas naməni değişdirək? Çünki əsasən bizim əsaslandığımız bir qanun yoxdur. Yəni, İran hükumətinin qanunlarına dayalı biz əsas naməmiz üçün yazmamışıq. Dolayısıyla oranın dəyişilməsi də bizim təğyir əsas naməmizə səbəb olmayacaqdır normal halətdə. Vəli, bəli, məsələn, gəldi bu savaşın bir ərəfəsində çatdıq. İranın mərkəzi hükumətinin tutumları elə bir mərhələyə özünü daşıdı. Məsələn, təbii o Xaminəyə çıxdı, dedi, mən Sədai İnqilabı Şumayə Çini idəm. Bir xariqüladə bir dəyişikliklər veriləndən sonra o hal içərdə ola bilər. Nə bilim, gəl, atıram, siyasi azadlıqlar verildi, ana dilində eğitim verildi, bir bölüm haqlarımız verildi, bir bölümlər qaldı, şayət o zamana baxalım. Biz də əsaslanmamızı bəli təşkilatlar verdik. Sonra şayət, beynimdə gələn o fəaliyyət şəraiti təsəvvür edirəm. Nimə ələni fəaliyyət etmək hətta vəşə fəzası yarandı. O halətdə müsəlləmən bu əsaslanmamı da o zamana keçərli deyil. Dəyişilmək lazımdır, qurulta keçirilmək lazımdır və yeni metodlara gətirilmək lazımdır bunun içində. Yəni, o halətdə ola bilər. Yoxsa ki, o zaman... Yəni, indi o halət olunursa, əsasnamə deyişməz ya deyişsəz, məsələn, heç bir məmləkətin qanunu ilə gəni yahil əvvəlki. Heç bir məmləkətin qanunu nasılı deyil. Şəraitlərin ola bilər dəyişilsin, vələ məmləkətlərin qanunları ilə yox. Təbii ki, burada da bu qutuluruq, keçiruq məramnamə bölümünə. Onun da soruları azdır. Sizin təşkilatın yazılı məramnaməsi var. Saitdə. Da var, mütaliə buyura bilərsiniz.
Yol xəritənizdə var mı? Məsələn, o amacınıza çatmaq üçün. Yol xəritəmizin bir bölümünü elə məramnaməmizdə de biz izahlamışıq. Yəni türkçülük, inanc özgürlüyü və çağdaşlıq. Yəni bu üç dənəyə biz əsaslanırıq. Türkçülüyümüz istiqamətində hərəkət etmək, dolayısıyla uzun vadəli düşünürüzsə Turanın yaranmasını, çağdaşlığa gəliriksə özünü həm demokratizasyonda görsədə bilir, çağdaş bir hökumətin yaranmasında. İnanc özgürlüyünə gəlinir, dolayısıyla özün liberalizmini göstərir. Hər insanın hər nədən asılı olmayaraq bütün haqlarının qorunmasına, o da özü bir növ dövlətçilikdə göstərir. Yəni, üç dənə bizim əsas prinsiplərimizdir. Bunlara çatmaq üçün yol xəritənizdə bir növ öz müqəddəratını təyin etmək haqqın əldə edilməsidir. Yəni, bu məsir istiqamətdə, bu məsirdə qabağa gedirik. O zaman gəldiyində, nəhayətdə bu üç prinsipi o dövlətdə biz yerləşdirmək istəyirik. Yəni, yol xəritəsi deyiliriksə, Əsasnamənin birinci bəndidir bizim yol xəritəmiz. Gözəl. Sizin o müqəddəratı təyin eləmək, öz müqəddəratını təyin eləmək sözündə bayaqlarda buyurdu ki, buna inananlar üzv ola bilirlər. Məsələn, biri istiqlalçı, biri federalçı olsa orada soracaqdım, bir adımdan çıxmış ya. Şimdi burada deyip parantez arasında yazanda aparı var. Yok. Biri istiqlalçıdır, biri federalçıdır, biri de İrançıdır. Sizin partiye üzv olabilir mi? Əgər öz müqəddəratını təyin etmə haqqın qəbul edirsə, bərpa olunması, öz müqəddəratını haqqın təyin etmə... Yok da kabul edilir de deyir mən istiqlalçıyam, Bəli. o da deyir mən federalçıyam, Bəli. o da deyir ki mən İrançıyam. Teori açıdan edə bilərlər. Təhlük şərt de, bir de bu şərtlərimiz de var. Hər bir Azərbaycanlı, yəni bütün parametrləri sağlanırsa, mənə buna inanılırsa mane yoxdur. Çünki bir federalçı, yaxud bir istiqlalçı, misal üçün mən demiş şəxsən istiqlalçıyam, təşkilat olaraq tutumumuz istiqlala yaxındır, o nəhayətə gedirsə, bəli federalizmi də ola bilər gözümüzün guşəsində baxa bilər, hamısını diqqətə alaraq, hamılıqsa buna inanırıq ki, o sandıqdan çıxdığına biz tabi olmalıyıq. Və bütün çabamız da odur ki, nəhayətə o sandıq bir qurula ki, millət çoxunluğu təyin etsin, nə istəyir. Vaxtı mən buna inanıram, mən burada ola bilərəm. Amma olmaz məncə, məsələn mən deyə mən istiqlalçıyam və inanmıyam buna ki, millətin istədiyi o olacaq. Bu nəqzi qərəz olur. Mən istiqlalı kimə üçün istəyirəm? Mən millətimin azadlığını istəmirəm. Millətimin azadlığı harada özünü təyin edəcək ki? Öz müqəddəratını təyin etmək vasitəsilə. Dolayısıyla bəli, sözlü gəlirsə teori açıdan hətta bir İrançı ki deyə mən öz müqəddəratını təyin etmək haqqını Azərbaycana istəyirəm. O da üzv ola bilər, amma o özünü Azərbaycanlı bilməlidir. Bizim ayrı bəndlərimizə dayalı. Yəni bəndlərimizin hamısını sağlamalı olursa ola bilər. Tamam. Sizin təşkilatın məramnaməsi onu buyurdunuz, bir de soruşmayayım. Düşüncə olarak hangi düşüncə ve felsefeni ve ideolojini İdeoloji gəlincə, Hürmətin Səfərov bəy, qabaqki danışıqda da bu nasionalizmə bağlı ərizələri xidmətçi. Yəni həm ideoloji bir təşkilat, həm də dəyiş. Yəni bu ideolojimizi, nasionalizmimizi ta istiqlal mərhələmizə qədər daşıyırıq. Amma ondan sonra da buna təzədən daşıya bilmərik. Çünki onda ayrı bir formatda özünü göstərməlidir. İdeoloji dediğimizde bu kadar. Felsefeye gelince gene üst prensibi üstünlük durur. Sonra üst prensibin içinde bizde bütün insana yaraşan, layık olan bütün varlıklar içinde var. Bütün yaxşı xəsaisi bunun içinde biz tərif edə bilərik. Ve yaşam felsefemiz de, yaşam düşüncemiz de elə bundan ibarətdir. Güzel. Məramnamənizin bir 4-5 yerin önemli noktasını saysanız neleri 4-5 noktasını saysam, arasını önemli sayıda. Keşke sayılır. hamısını Önemli. önemlilerden. Tavsiye ederim arkadaşlar, gelip okuyarsın. Bu çok uzun da değil. Gene de gayet boyakça erzeladıklarım etişleri olmuş olsalardı. Her insan gelip bu yaşayışta özünü saadete çatdırsa, bu saadeti özüne tarif ile o istikamette kabaca gelir. Bu saadeti biz tesellide versek bir millete, bir milletin saadeti satması daha üstünlük taşıyır. Hatta her bir insanın saadetinden belki. Çünkü eğer bir millet saadete çatırsa, ben de o milletin parçasıyamsa, dolayısıyla ben de saadete çatıram. Aslında yaxşı hamılıqsa birlikte bu saadet üçün savaşa, çaba göstere ve kabaca gelir. Məramnaməmizdə biz bunu çalışmışıq, açıqlayaq. O saadete gəlincə, fərqli qanadlar ola bilər, fərqli tərəflər ola bilər, fərqli baxışlar ola bilər.
Vəli, mən Güney Azərbaycanlı bir Türk olaraq mənim səadətimə bu üç dənə parametri üstünlük gətirsəm daha yaxşı ola bilər və mənim bütün haqlarımı əldə edə bilər. Yenə təkrarlayıram, Türkçülük var. Çünki Türkçülük çatısı altında bütün varlıqlarım qeydə alınır. İnsan olaraq, bir Türk olaraq dilim, keçmişim, tarixim, gələcəyim, varlığım, etnikim. Dolayısıyla bütün digər millətlərlə olan rabitəm təriflənir. Çağdaşlığa gəlirsə, bizim müasir çağda yaşadığımızın bütün texnologilərdən tutun, ta gələcəyə addım atıb millətimizə rifahı bağışlar. O vasitəyə gətirmək öz yerini tutur. Və nəhayətdə inanc özgürlüyü ən başlıca gələnlərdən birisidir ki, fərqli dəyilsən ideolojiyə, nə mənədir, nəyə inanırsan, nəyə inanmırsan, hər nəyindən asılı olmayaraq, kasıblığın, pulluğun, hər nə, bu toplumun bir parçasısan, eşitsən hamını, hamıyla və sənin haqqın var ən aşağı leveldən ta ən yuxarı levelə qədər bu hayatta istədiyin yerə çatasın. Bunlar üç bir yerdə olduğunda bir insan Güney Azərbaycanda yaşayan eləyə bilər, saadətini orada bulsun. Məramnaməmizdə buna daha çox çalışmışıq, izah. Sağ olun. Son bu bölümde son sual bu ki, yol haritanızın asli amacı nedir? Cənab İşarə Mükərrər icazənizlə qoyun bir ayrı bəndir. Yəni yol xəritəmiz ki, öz müqəddəratını təyin etməli idi. Bəli, prinsiplərimizdən birisi şu Azərbaycan. İcazə buyursanız mən burada. Azohun məram və görəvlərini Buyurun. oxuyayım. Yəni bizim ebeyin o ilə yol xəritəmizin istiqaməti. Birinci bəndini oxumuşdum, ikincisində Güney Azərbaycan millətini Fars şovinizminə, dini faşizmə, rasizmə, istismara, istibdada, ictimai, iqtisadi və kültürel ədalətsizliyə, insan hüquq və azadlıqlarının pozulması, zorakılıq və terorizmə qarşı mübarizəsini vahid strukturla birləşdirmək istəyir. Yəni bunların hamısı bizim üçün xətti qırmızı sayılır, bunları qaldırmaq üçün tamam fəaliyyətlərimizi səfərbər edirik. Yəni istiqamət, yəni yol xəritəmizin sonucu milli müqəddəratı təyin etmək, amma bu ərəfədə, bu istiqamətdə bunların hamısının da aradan getməsi və sahələrimiz. Sağ olun. Teşekkür ederim. Cesur Vatan bölümüne burada da 5 tane sual, 4 tane sualını soracağım. 5 tane sual soracağım. Kısacıkla. Şəkərlə kəsim hörmətini sağ olsun. Biz 2 saat qərar vermişdik. Bir 5-10 dəqiqə, 10 dəqiqə zaten mən qulluğunuzda olsam, izin buyursanız, Tamam. ondan sonra ayrılır. Her vaxt istedim. Ben indi de çıkabilirim. Çünkü bahsin evvelidir. 5 dakika, 6 dakika da bu bölümü tutarım. İstirsiniz tutarak yok Yok, istirsiniz kalsın. Bunu ondan sonra izlerinizle mi? Tamam. Vətən bölümü de sizin təşkilat vətəni necə tanımlır? Tərif edir. Vətəni biz tabii ki bir fiziki bir xəritə lazımdır ki, göstərsin ki, bizim inandığımız vətən haradır. Bu xəritəni də biz təşkilat olaraq yaymışıq. Medialarımızda da var, yoldaşlar gedib baxa bilərlər ki, biz inandığımız Güney Azərbaycan, yəni bütün Azərbaycan ki, heç yuxarı Azərbaycanımız öz yerində sərhədləri bəlli. Güney Azərbaycanın beynimizdə olan sərhədlərimizi də qoymuşuq, cızmışıq, paylaşmışıq və dolayısıyla bu bizim vətənimiz sayılır. Vətən dediğimiz o yer ki, sən sadəsin desən, onun üçün canıyın verərsən. Əgər bir yerə sən bağlılığın var və ora üçün canıyın verərsənsə, o sənin vətəndir. Biri ola bilər deyə mən Türkəm, özümü İranda bilirəm, İranı vətən sayıram. Eləyə bilər desin, İran mənim vətənim. Heç bir sorun yoxdur. Onun üçün canını da verirsin. Vəli, dünənki söhbətlərimizin istiqamətində onda bu suala cavab verməlidir. Hər zadın bir tərifi var. Vətən eləyə bilməz. Mücəzzayi az etnik olsun, mücəzzayi az dil olsun, mücəzzayi az kültür, tarix və fərhəng olsun. Bu dörd dənə müəllifi millətdirlər. Sən olmaz deyəsən, mən Türk millətinə aidəm, amma vətənim İrandır. Burada təarruz yiyəcəksən sən. Biz də təarruza yiyəcəksən. Çünki o vətənin içində məsələn Bəlus var. Sənin Bəlusla dilin eynidir, Bəlusla kültürün eynidir. Bəlusla sənin keçmişin eynidir, etnikin də eynidir. Dolayısıyla da sən Bəlusla bir vahid coğrafiyada vətən düzəldə bilməzsən. Bəli, məmaliki məhrusə düzəldə bilərsən. O başqa məsələ. O öz yerində olan. Amma həmin məmaliki məhrusənin özündə də gene sən öz inandığın bir xəritə, bir yer, bir torpaq yolu deyirsən, mənim ana vətənim buradır. Bizim tərif etdiyimiz vətən, millətin tərifindən yaranan bir vətəndir. O coğrafiyanın adı Güney Azərbaycan qoyuluq. Xəritəsini də paylaşmışıq.
Sizin vətəndən anlamınız, yəni fəqət coğrafiyaydı, yoxsa ayrı bir faktorları da var? Ərzələdim, o coğrafiyanın üstündə yaşayanlar təyin elətdirir, çoxunluğu təyin elətdirir, şəhəmin etnikə bağlı olan türkluğu təyin elətdirir. Dedim, o millətin parametləri, o millətin dörd dənə tərəfinə birisi də coğrafi olduğu üçün orada. Vətənin anlamı və önəmi sizin təşkilat üçün və üyələr üçün nədir? Hər nədən üstün sayıla biləcək bir məqamdır bizim üçün vətən. Vaqəm bu şəhər ki, torpaqdan payonmaz bizə elə yol xəritəsi kimi bir məsələ və məqamdır. Bizdə də torpaqdan pay olmaz, fərq etmir. Sağ əlimizdə olan rəqib düşmənlərimizə, ya sol əlimizdə olan rəqib düşmənlərimizə, İran hakimiyyətinə, bizə ölkədə kənarımızda yaşayan digər millətlərə və toplumlara kimi torpaqlarımıza göz dikirlər. Bizdə torpaq əldən gedilə biləsə bir məqam deyil. Vətənin zərrə-zərrəsi bizim üçün müqəddəsdir və onun üçün savaşmaq da boynumuza düşür. Bəzən bu sual ola bilər, bəzi yoldaşlar tərəfindən ki, xoq, siz milli müqəddəratı təyin etmək, bərpa etməsini istəyirsiniz. Bir zamanı gəldi, Güney Azərbaycanda yaşayanların çoxunluğu referandumda qərar verdilər ki, soyuq buraq bizim deyil. Versin filan, verilsin filan millətə. Torpaqdan pay verilsin. Onda nə edəcəksiniz? Onda müsəlləmə mən öz millətimə qarşı nə silah çəkəcəyəm, nə filan edəcəyəm. Mən məcburam tabi olmağa. Və hər halətdə göy gələcəsi də öz istədiyimi beynimdə və göylümdə olanda deyəcəyəm. Biz də bu torpaq müqəddəsdir və zərrəsi qədər də bölünə biləcək məqam deyil. Və çox yuxarı olan, yüksək olan qırmızı xəttlərimizdən sayılır. Gözəl, sağ olun, gözəl, gözəl. Sizin təşkilat vətən sərhədləri necə təyin edir? Buyurdusun ki, nəxşəni də cızmışsınız, yaymışsınız. Onu necə təyin edirsiniz? Çox gözəl sualdır, Mətin Səfəli bəy. Təbii ki, burada tarix yazarlar və tarixşünasların daha çox böyük etkisi ola bilər və daha çox yetkinlik onlara sahibləri var ki, onlar təyin etsinlər. Biz eləyə bildiğimiz qədər öz baxış açımızla araşdırmalara baxdığımızda türklərin daha çox harda peyvəstə yaşadığı torpaqları diqqətə alaraq bir sərhədlərə gəlib çatmışıq. Burada biz tarixi faktorları, yəni bir yerdə, misal üçün Sinandaşda, əgər uzun tarix boyu bir etnik il yaşayıb, hələ yenə hər səbəbdən asılı olaraq, keçən 50 ildə, keçən 100 ildə orada bir demografisi dəyişilibsə, o sonra gələnlərə bir haqq qazandırmır. Necə ki, misal üçün mən Nisvestdə yaşayıram. Mən burada gedən bir dənə kəndin 100 nəfər cəmiyyəti var. 100 nəfər qohum əqrabamdan gətirəm, orada yerləşdirəm. 50 il sonra deyəməm ki, ora Güney Azərbaycanı dər təbii etdi. Ora elə Suveddir. Mühim də orada kim yaşayır. Bu tarix faktları diqqət alaraq biz o sərhədlərimizi təyin etmişik. Şayət də bəzi yerlərinin işlivi olmuş olar. Şayət də bəzi yerlərin çox olub, az olub, tartışıla biləcək bir məqamdır. Bəli, feil halətdə inandığımız, çatdığımızları, yəni ondan ibarətdir ki, paylaşmışıq. Sizin təşkilatın vətəni qorumanı necə düşünürsün? Fəylən çox əlimizdə imkanat yoxdur. Haqiqiyyəti, yəni üçün imkanat yoxdur əlimizdə qorumağa. Nəhayət qoruya biləcəyimiz millətimizə uyanış verməkdir. Biz Batı Azərbaycanda bu sorunu yaşayırıq. Vəli təhdə Batı Azərbaycanda bəzən yoldaşlar o qədər Batı Azərbaycana odaqlanırlar ki, daha çox böyük xətəri ki, bizim şərq tərəfimizdə. Biz Kürdlərin, mən qoyun açıq danışım bölümü icazənizlə, Kürdlərin yerləşdirilməsi Batı Azərbaycanda məncə o qədər xətərli deyil. Çün onlar fiziki bir amildirlər. Yəni orada Kürd gəlir, oturur bir türkün yanında. Nəhayətdə bu konflikt özünü göstərə bilər. Vəli mənim şərq tərəfimdə insani türkün farslaşır. Yəni bir türkdən azalır, yerinə bir fars gəlir. Batı Azərbaycanda belə deyil ki, Batı Azərbaycanda türk yerində durur. Kürt gəlir. Əslən, o Batı Azərbaycanlı köçsün, gəlsin, Təbrizdə yaşasın. Amma türk nüfusundan azalmır. Vəli biz Şərqi Azərbaycanda farslaşmağa şahid oluruq. Yəni, o Qəzvinli ki, Qəzvindədir, türkdür. 50 il sonra həmən Qəzvini deyir, mən farsam. O dediğində farsam, mən o torpağı Güney Azərbaycan adına sağlamağım çox çətin olur. Çünki mənim nəhayət istinadım bu ola biləcək ki, filan şəxsi oradadır, türkdür, 100 il bundan qabaqdan orada yaşayır. O şəxsin özünə müraciət edəcəyim, deyəcək, mən özüm farsam. Mənim əlimdə də bir sənədi olmayacaq, qeyri araşdırmalar tarixlər. Sistem buraya gəlib çatdım, yəni bu qorumaq bəhsinə gəlincə, əlimizdə olan təhsə feilə halətdə görə biləcəyimiz oyanış verməkdir, milləti oyandırmaqdır ki, sən kimliyə,
türkçülüğün dayan. Buradadır ki, başta mənim soğuk deyimim. Çok çok özür istedim. Buradadır ki, dünən söhbət edildik, Pezeşkanın düzlü zərərləri var, inanırıq da. Vəli, əgər mənim fərqəti olursa ki, ehtimalı mən bir dərsə tuturam. Vəli, elə bu olsa, bu da qazaçdır ki, insanı türk olduğuna inandırır. O inanırsa, onda məsəl üçün bu şərqi Azərbaycanda bu fərslaşmanın qabağı dayanılır. Da onda mən orada mərzimi qorumaq çox rahat olur. Hətta o özün İranlı bilsə də, türk olduğu üçün mən sonra sabitləyə bilərəm ki, sən o günə Azərbaycan türküsən. Əlimizdə olan imkan budur, Hürmətin Səfərə bəy. İnsanları türklüklərinə tanış etmək, o dolayısıyla torpağımızı da qoruya bilir. Xüsusən Əraçdır, Qəzvindir, Həmədandır, Zəncandır, bunlarda Tehranda, Kərəsdə, bunlarda biz çox çalışmalıyıq. Vətən üçün savaşa girər misiniz? Sevə-sevə. Sadəqət ol. Sevə-sevə, Hürmətin vətənə savaşmaqdan heç da heç kəs xoşlanmır ki, vətən savaş içində olsun. Yəni, bunu altını cızaraq ərz edirəm. Bu savaş həm işə vətəndən uzaq dursun inşallah. Vəli, vətən üçün savaş, vətən üçün şəhadət nə gözəl insana nəsib olur. Çox sağ olun, təşəkkür edirəm. Mənim yadıma demişəm, hər zaman xahiş eləmişəm. Lütfən yadıma salın, vaxtınız keçməsin. Bilirəm ki, işlər çox önəmlidir onun üçün. Siz əgər istərsiniz, təşrif apararsınız, təşrif aparın. Mən dostlarla bir-iki dəqiqə izafi danışacağım. Bu günləri siz yenə də çox gözəl, bir kəsin adını çəkmədən, birini nəql eləmədən milli ərdəmli unvanın aldı. Sizə sağ olun, var olun. Təşəkkür edirəm. Çox sağ ol, Hürmətin Səfəri bəy. Mən minnətdarlığımı cəndə bildirirəm həm cənabınızdan, hər gün mən cəndə minnətdarlığımı bildirəcəyəm. Çünki yeri gərçəkdən boş görünən, hər zaman məsələn mən arzum olur, bu səndəliyə dağ deyərlər də, bu xaricədə də hard top filan zaten. Bu cür vaqən yeri boş görsəndir. Nə fəqə təşkilatlardan, məsələn siyasi figurlarımızdan, siz burada onun kimi hər kəsdən bu sual cavabdandır ki, tez qoyulur, antitezi gəlir, bu sentez yaranır. Bu olmalıdır. Onun üçün gərçəkdən mən minnətdarlığımı bildirirəm sizdən və bizi izləyənlərin hamısından təşəkkürlərimi bildirirəm. Şimdiyə qədər çox sağ olun. Təşəkkürlər. Var olun. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Görüşəm. Bir sabahları programımız yoxdur. Əgər o cür ki, mənim yadımdadır. Bir gün amma saat Təbriz vaxtının 8:30-da ya üzüsəm 10-da. Baxalım. Onu baxarız, danışalım. Baxarız, danışalım. Təşəkkürlər. Sağ olun, var olun. Gecə sizin gününüzü xeyirə qalsın. Hələl. Allahın əmanı. Əziz və hörmətli dostlar, bugünkü Düşüncə Otağının proqramı da buradan qonağımızla başa çatdı. Qonağımız Sayın Əmir bəy Mərdani cənablar idi. Azərbaycan Öyrənci Hərəkatı sözcüsü, Azov'un sözcüsü. Və beləliklə, ikinci günü də bu təşkilatla keçirdik qaldı. Sabahları yoxuq. Öncədən buyruqlar, onun üçün sabah olmayacaq. Bir gün, mən yazaram, qoyaram. Bir gün, biraz gec başlayacaq. Yəni, 9 yox, 10-da başlayacaq. Ya 9:30-da, bu türsü, o türsü yadımdadır. Ondan başlayacaq. Ərz edeyim xidməti mübarək sizə. Buradan 7 təşkilat Azov'la bərabər bizim sorularımıza cavab verməyə çalışıblar. Salih bəy İldırım Güney Azərbaycan İstiqlal Partisindən 11 gün sorularımıza cavab veribdi 500-ünə də və 11 günün onunda ən yuxarı üstün unvanı, yəni milli ərdəmliyini alıbdı. Bir gün Günastinin adını çəkdiyi üçün biraz gəlib əşaya ən ərdəmli olub. Əjdər bəy Təqizadə cənabları, Güney Azərbaycan Demokrat Türk Birliyi Təşkilatı Başqanı. Bundan belə ki, söz də vermişdilər, sonra nümayəndə də təyin edilər və gəlmədilər. Mütəəssifanə, hər 6 günün 6-sında 10 mənfi, hər gün 60 mənfi aldılar. Bundan belə bu günlərdə səs göndərdim. Mən xahişim budur ki, bizə də deməsələr bu sorulara cavab versinlər, toplumda kitab olaraq, cüzvə olaraq yaysınlar. Yunus bəy Şamili Azərbaycan Demokrat Partisi müşaviri olaraq 6 cələsə oldu. Birində cənab Məhəmməd Əli Çehriqan, Döhrü Çehriqanın adını çəkdiyi üçün birində
En erdemli yani erli obristlerde 5 cümle milli erdemli en üstün nişanı almıştı. Salih Bey Kamilani Canakları Azerbaycan Merkez Partisi lideri olarak 5 terese huzurları taptı. Her 5'inde de milli erdemli aldı. Aynı halda diğerler şey, Arapça misal vardı, zerbin mesel vardı ki men lem yeşkür, mahluk lem yeşkür. Herkes ki Allah yaradan insanlara şükredemese, teşekkür edemese, kadrin bilmese Allah'ın da kadrini bilmez diye biz daimen şükredirem, çok sağ olsunlar, teşekkür edirem. Bizim bu programı ehemmiyetine göre orada yayılmışlar. Hatta ben bir belə nəzərimə gəldi, dostların dediğine göre ki, kəsilibdir. Özüm de baktım, gördüm ki, görmedim programı. Yazdım, mənə dediler ki, yox. Məhərrəmə görə biraz geriyə çəkilmişim. Yəni sahab gecə Təbriz vaxtı 12-5 dəqiqədə başlayırdı. Qalıb məsələn yaxşı 9-da başlanıb. Beləsi. Üzr istəyirəm. 1-də məsələn gecə 1-də başlanıb və sübh 8-də başlayacağı məsələn 9-da başlayıbdı. O cürsü amma davam edir. Təşəkkürlərimizi bildiririk. Eyni halda elə yenə də buradan bu gün səs göndərdim amma xahiş edirəm ki qalan suallara şəfahi olaraq cavab versinlər, ya çətbə olaraq cavab versinlər. Həm yayılsın, həm də ki, kitaba mərhələsinə keçirik. Bir həftədən sonra kitab yazmaq mərhələsinə keçəcəyik. Umarım. Eldar Qaradağlı cənabları Cüneyi Azərbaycan Milli Qurtuluş Partisi tərəfin lideri olaraq 6 gün təşrif gətirdilər və sonra da sorulara cavab verdilər, qutarıb zahirən ki, və beləliklə tamamən milli ərdəmli düşüncə alıblar, milli ərdəmli unvanını alıblar. Məncə buradan ən üstün gələn buradan Eldar Bay Qaradağlıdır bu nişanlı. Məcid Bey Cəvadi Azərbaycan Milli Direniş Təşkilatından mənim yanlışımın əsasında gəlmədilər. Mən yanlış yapmışdım, işimi düz görməmişdim. Əslində mən mənfi almalıyam, 6 mənfi yox, 100 mənfi almalıyam məncə. Onun üçün gəlmədilər və mən də hörmətlə qarşıladım. Amma sorular vardı və bir gün də səs göndərdim. Umaram ki, cavab versinlər bu sorulara. Milli hərəkətimizdə baxsanız görəcəksiniz dostlar, bu 7 dənə hizb ki cavab veribdi. Bu özü bir challenge yaradır, bir düşüncə yaradır, bir taza bir sinerji yaradır, taza bir yolu mürəkkəb bir şeylər göstərir. Tərkiblər, gözəl tərkib olur, gözəl bunlardan tərkiblərindən gözəl ideyalar çıxır, düşüncələr çıxır. Sadıq bəy İsabəyli cənabları Cümhuriyyə Azərbaycan Milli Azadlıq Cəbhəsi tərəfindən təşrif gətirdilər. 5 gün, hər 5-ci də milli ərdəmli unvanı qazandılar. Umaram ki, qalanlara da sorularımıza cavab versinlər, davam tapsın. Haşim bəy bilgindən dəvət elədi, o təşrif gətirdilər. 2 gün biraz çox xoş keçmədi əslində və müsahibəni kəsdik, amma yenə də yazılı olaraq ya istərəm ki, kitab şəklində hətta köməklik eləyək ki, yayılsın ya da özləri bunlara cavab versinlər, yaysınlar. Mahmud bəy bilgin cənabları da mütəəssifanə 3 aydan çox cəryan deyiblər ki, gələcəklər, amma gəldilər. Hər nədən dolayı onun üstünə keçməyək. Mənfi aldılar, 66 günündə 60 mənfi aldılar, amma umaram ki, çətbi olaraq heç olmasa qatılsınlar, yazsınlar, cavab göndərsinlər ya cavabları özləri yaysınlar, bizlər də oxuyuq. Döküm Məhəmməd Hüseyin Yəhyayi cənabları Azərbaycan Demokrat Firqəsi sözcüsü olaraq burada. Bu cələsədə bizim bu programda sözcü kimi gəldilər, amma partidə başqa yerlər vardı, istəmirlər desinlər, partidə istəmir, onu bilindirsin. Əlbəttə mən bilirim, mənə bilindiriblər hər iki tərəf, amma bu hər nədən dolayı istəməyiblər ki, bunu açıqlayın. 6 gün təşrif gətirdilər, hər altını da çox gözəl bəhslər apardıq, milli ərdəmli unvanı qazandılar, sağ olsunlar, var olsunlar. Umaram ki, qalan sorulara da cavab versinlər, göndərsinlər, eləyə bilək ki, onlar da gedək. Əmir bəy Mərdani cənabları, gördünüz bu günləri ikinci gün ilk qonağımız idi. Və gələn 4 gündə də qonağımız olacaqlar. Əlbəttə gələn bir sabah olmayacaqlar, 3 gün qonağımız olacaqlar. Sonra umaram ki, yaxşı bəhslərimiz olsun. Məncə, əgər diqqət buyursunuz dostlar, mən bu günləri istirdim, ələn bir şey eləyəm, amma yox. İcazə buyurun ki, programlar qurtarsın. Mən bir gün programlar qurtarandan sonra özüm oturacaq.
və düşüncəmi partilərin haqqında deyəcəm ki, mənim qəzavətim nədir? Umaram ki, mənim qəzavətim bahis olmasın ki, küssünlər, cavab verməsinlər. Amma mən də bir bəlkə də gözləyəm ki, şeydən sonra, yəni tamam cavabları alaq kitabların özündən. Yəni o dostlarla, indi müxtəlif dostlar nəzər göndərirlər, hər gün nəzər gəlir. Ki, məsələn, kitabı belə yazır, ya bu cür yazır, ya xula. Məsələn, bəzi dostlar deyirlər, əsən suallar üçün çox tikrar olur, sualları təcmi eləyir. Yəni, məsələn, istiqlala görə 10 yerdə sual soruşursunuz. Bunlar elə bir dəfə 10 yerdə cavab nədir? Yığın, onları da xulas edin, yığın bir yerə. Bəzilər dostlar deyir, yox, elə bölüm-bölüm geçsin hər kəsə. Bəzi dostlar deyir ki, kitablar ayrı-ayrı çıxsın. Bəzilər dostlar deyir ki, kitablarda məsələn, 7 cild kitab çıxacaqdır. 7 cildin, cildin məsələn, birinci suala hangi parti hər nə deyibdə, həman bir-birinin altında gətirir. Gözəl-gözəl təşriflər gəlir və eyni halda bəzən də təklif alırıq ki, bunların çapında köməkliklər olsun. İndidən ərz edirəm dostlar, hər kəs hər imkan eləyə bilsə qoysa, mal imkan, çap imkanı, nə bilim, hər nə imkanı əlində olursa, bizə köməklik elərsə bu kitabların çıxlarında təşəkkür yeri boşdur, təşəkkür edirik və qədrin biləcəyik. Eyni halda deməliyəm, məsələn, dostumuz, İndi ərz elədim, Salih bəy Kamran cənabları televizyonların qoyubdu programın ixtiyarında, bu önəmli, çox önəmlidir. Məncə partilər burdan çox diqqətlə istifadə eləməlidirlər. Eyni halda, məsələn, Kürşad bəy Ağdərəli Azərbaycan Səsi adlı səhifəsin qoyubdu bizim ixtiyarımızda. Gündə 5-6 saat ən azı vəxt qoyur, imkan qoyur, malın qoyur. Kompüterin qoyur, hər şeyin də internetin filanı məsrəf edir ki, onları edit eləsin, onlar sonra qoysun YouTube-a. YouTube-dan da dostlar, hər kəs eləyə bilər. Yəni, sizin hər biriniz eləyə bilərsiniz bu proqramı, download eləyəsiniz, upload eləyəsiniz öz səhifəsə. Yəni, onun şeyi yoxdur, açıq qoymuşuq, copyright-i yoxdur. Ya bu hafta yazı yazarsınız, yazıları indirərsiniz, yazıları yayasız, bunların heç birisində şey yoxdur. Hətta kitablara da əgər eləyə bilsaq PDF olsun, çalışacaq ki, ona da şey qoymayaq, copyright qoymayaq. Eləyə bilsin, hamı götürsün, istifadə eləsin. Onun üçün içərində Güney Azərbaycanda əgər bir dostların bir qrupu ya bir çapxana istəyə bu haqda bizlə əməkdaşlıq eləyə, çox-çox, nə deyirlər, sevinə-sevinə hazırlıq üçün sözlərini işləyək, bərabər eləyə bilək, işləyə bilək, bu kitabları bir yerə yetişək. Əziz və hörmətli dostlar, çox uzatmayayım. Gözəl bəhslər getdi, mən bugün çox danışdım, özüm bunu bildim. Bilmirəm, bəlkə buna görədir ki, son müsahibəcimizdir. Ona görə mən də zeynim olanları istəyirəm, deyəm ki, mən də bilirəm, özümü göstərmək istəyirəm bəlkə. Amma nə deyirlər, gözəl bəhslər gedir, sevirəm, həyəcana gəlirəm və mən də çox danışıram. Ondan görə də üzr istəyirəm, qonağımızdan da üzr istədim, üzr istəyəcəm. Çalışacağım gələn cələsələrdə bu qədər danışmayayım. Çox sağ olun, var olun, əziz və hörmətli dostlar. Gələn cələsə, yəni sabah yox, bir üçün görüşmək ümidi ilə gecəz xeyirə qalsın, sağ qalın, sələmət yaşayın.